Şikimisi hər şovusunda hədiyə kampaniyası başladı. Televizor, notebook, toz soran qazana bilərsiniz. Həftə içi 5 gün, səhər 8-dən 11-ə kimi Şikimi dinlə və qazan. Qardaşının meyidi xalçıya bükülmüş vəziyyətdə tapıldı. Bacı onu öldürənin gizləndiyini iddia etdi. 50 il əvvəl ata qızını anasından ayırdı. Məni oğurlayan atam oldu. Azərbaycanda ögey anası tərəfindən zülmlər verildi. O qadının mənə dediklərini bilsəniz, dəhşətə gələrsiniz. Nadejdanın film kimi həyatı. Həyatımda çox acılar yaşamışam. Çəkdiyi əzablara baxmayaraq, illər sonra ata qohumlarının axtarışına çıxdı. Az sonra sən axtarıram da. Əvvəl ata qızını anasından ayırdı. Məni oğurlayan atam oldu. Azərbaycanda ögey anası tərəfindən zülmlər verildi. O qadının mənə dediklərini bilsəniz, dəhşətə gələrsiniz. Nadejdanın film kimi həyatı. Həyatımda çox acılar yaşamışam. Çəkdiyi əzablara baxmayaraq, illər sonra ata qohumlarının axtarışına çıxdı. Az sonra sən axtarıram da. Salam, xoş gördük əziz tamaşaçılar. Xoş gördük. Ay, gözəl bir gündür bugün. Cümə günüdür. Cüməmiz mübarək. Rəbbim bizi qorusun, xəstələrimizə şəfa versin, itkinlərimiz tapılsın, ya Rəbbim. Heç kəsə dərd, bəla göstərməsin. Cüməniz mübarək və ya Allah, biz başladıq. İtkinlərimiz... İtkinlərimizlə başlayaq. Öncə mən səmanı bir bu gözəl cümə günündə hər birinizdən rica edirəm. Ay, yatıb, səma yatıb, hə? Ay, yazılışı. O səmanın qardaşıdır, hə? Gətir, görüm onu bura. Gəl bura. Gəl, xoş gedəm xalanın yanına. Həyt, gəl bura. Əlini olmaz burnuna soxmaq. Olmaz. Mənim özümdən asılı deyil o. Həmən dəqiqə analığım yadıma düşür. Xoş gördük səni. Bu mənim, bu balaca oğlum Səmanın qardaşıdır, hə? Adın nədir sənin? Rıza. Nə? Rıza. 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 Adınla böyüyəsən Rıza. Bacınla əl-ələ tutub bu studiyaya gələsən oğlum. Ağzında saqqız olmaz. Neçə yaşın var sənin? Bir. Neçə? Bir. Neçə yaşı var? 4 yaşı var. Artıq mən olmazları deyən kimi məndən qaçdı. Çünki mən tam bir olmaz, olmaz, o olmaz, bu olmaz. Bəs nə Rıza, elə bilirsən ki, belə asandır. Maması xoş qədəm olsun, anası. Çətin olur. Nə deyim, mən ana, ata gəlirlər bura, indi bugün də bu uşaq gəldi bura, buna evdə baxan yoxdur ki, oğlum, qardaş. Var, var. Nə yaxşı gətirdin bura? İrəli gəl, arxada insanlar oturur, biraz bu tərəf. Hə? Diyanmırdın o cürə. Onlar da yoruldu hər gün gəlib bura getməkdən, gör artıq neçə həftələrdir. Ona görə mən hər kəsə müraciət edirəm. Rusiyada yaşayanlar, xarici ölkələrdə yaşayanlar. Hər birinizdən rica edirəm.
Səma sizə güvənib gəlib, Səma sizə inanıb gəlib. Səma sizlərə inanaraq buradadır. Allaha inanaraq bu ailə bu yola çıxıbdır. Hər birinizdən rica edirəm, bizim Səma balamıza yardım edin. Kimin gücü nəyə çatırsa çatsın. 1000 nəfər hər biri düşünün, 2000 nəfər hər biri 5 manatdan, 10 manatdan yığsa öz arasında Səmamın bank hesabı var, terminaldan ödəniş var və ya Xəzər televiziyasına gətirsə, artıq demək olar ki, məbləğin çox az hissəsi qalıbdır. Bir dəstək vermiş olacaqsınız. Keçin. İtkinlərimiz var. İtkinlərimiz var. Nəbiyeva Mehparə şahid qızı axtarılır. Cabbarov Məmməd, yəni Arif Yunusoğlu, Cabbarova Xumar qoca qızı, Cabbarov Mehman Yunusoğlu. Biz Arifin axtarışı ilə bağlı çıxmışdıq. Yasəmən, əfsanə, üzr istəyirəm, niyə Yasəmən dedim mən? Əfsanə atası Arifi axtarırdı. Amma sonradan məlum oldu ki, Ariflə eyni gündə, eyni evdən itkin düşən qardaşı və analığı da var. Və onu Tverdə, Əfsanənin BBC-nin həyat yoldaşı İltizam yoxa çıxartdırıbdır. İndi axtarışımız bu üç şəxslə bağlı gedir. Cabbarov Məmməd Arifoğlu, daha doğrusu Cabbarov Arif Yunusoğlu, Cabbarova Xumar qoca qızı, Cabbarov Mehman Yunusoğlu, Tverdə, Rusiyada yaşayanlar bu şəxslərlə bağlı bilginiz varsa bizimlə əlaqə saxlayın, davam edək. Davam edək. Bayramov Ramiyalla Bilman qızı axtarılır. Bəzi məlumatlar almışıq onunla bağlı. Davam edək. Həsənov Fuad Qazaxoğlu axtarılır. İlyasov Rauf Gülmalı oğlu axtarılır Türkiyədə. Ana bugün studiyadadır mı? Yox, yoxdur ana. İlyasov Rauf Gülmalı oğlu axtarılır. Türkiyədə yoxa çıxıbdır. Türkiyədən bizi izləyənlər. Raufla bağlı bilginiz varsa əlaqə nömrələrimizi görürsünüz. WhatsApp nömrəmizi, sosial şəbəkələrdə hesablarımız var. Zəng edə bilərsiniz. Davam edək, davam edək. Tağıyev Hilal Rizvan oğlu axtarılır. Türkiyədə, Dağıstanda və Rusiyada, Gürcüstanda axtarırıq. Bu dörd ölkədə Tağıyev Hilal Rizvanoğlu ilə bağlı məlumatı olanlar rica edirik. Bizimlə əlaqə saxlayın. Ən kiçik informasiya bizə kömək edir. Hacıyev Elçin, Elşadoğlu axtarılır Dubayda. Öldürülüb əslində Elçin, amma indi biz onun öldürüldüyü yeri axtarırıq. Belə deyək, davam edək. Ələkbərov İmamyar Ağabaloğlu axtarılır. Ailə buradadır. Davam edək. Yeni bir itkinimiz var idi bugün. Rusiyada Əliyev Əli Abbasəlioğlu axtarılır. Rusiyada Məmmədov Məmməd Məhəmmədoğlu axtarılır. Türkmənistanda Əkbərova Tənzilə Çölçü qızı axtarılır. Azərbaycanda Tağıyev Avtandil İsmailoğlu axtarılır. Azərbaycanda Mövsümova Gönçə İsağa qızı axtarılır. Rusiyada Ağayarov Əhməd Abdurrəhmanoğlu axtarılır. İranda Məmmədov Elman Fətəlioğlu axtarılır. İkili ekranlarda axtarışlarımız gedir. Əziz tamaşaçılar, axtarılan şəxslərlə bağlı. Tanıyan, bilən varsa bizimlə əlaqə saxlasınlar və bu bizim yeni itkinimizdir. Qurbanov Ələkbər Ənvəroğlu. Nə vaxt evdən çıxıb Şahin, nə bilgilər var? Qurbanov Ələkbər Ənvəroğlu bugünlərdə itkin düşübdü. Tanıyan, bilən varsa bizimlə əlaqə saxlasınlar. Ailədən bilmirəm kim var ya kim yoxdur. Mənə Ələkbərlə bağlı bilgilər daxil olsun. Qurbanov Ələkbər Ənvəroğlu axtarılır, əziz tamaşaçılar. Qonaqlarımızın təqdimatı ilə mən verilişə başlayayım. Yenə itkinlərlə bağlı müraciətlərim olacaqdır. Şairə publisist Yasəmən Qəyyumlu studiyamızdadır. Bakı Qızlar Universitetinin və Azərbaycan Dövlət Pedagoji Universitetinin baş müəllimi Əli Balazalov studiyamızdadır. Azərbaycan Vəkillər Kollegiyasının üzvü vəkilimiz İkram Abdullayev studiyamızdadır. Əməkdar artist Nahidə Orucova studiyamızdadır. Narın Uşaq Psixologiya Mərkəzinin psixologu Elnur Rüstəmov studiyamızdadır. Həmkarım Seymur Verdizadə studiyamızdadır və bugün hər zaman olduğu kimi Medera Hospitalının iki dəyərli həkimi bizim studiyamızdadır. Gözəllər, gözəli. Sevirəm də. Ay, İkram müəllim, mən gözəlliyi sevirəm. Mən özünə baxmağı sevirəm.
Önemli değil ki sen marka giyindin yani. Ama zövgüne, saç, baş, her şey güzel, renkli. Ölürüm renkli giyimler için. Ve bir de onun üstüne gelir senin peşekarlığın, nömre bir olmağın. Fizyoterapevt Rehime Ateş stüdyomuzdadır. Amerika'nın Cleveland klinikasında, Cleveland klinikasında ihtisaslaşmış bizim değerli hekimlerimizden biri, zobun genimi endokrinolog Ferhat Burzu stüdyomuzdadır. Doğru mu dedim soyadı? Hemşire soyadı səhv deyirim. Səmanı unutmayın lütfen. Dünənləri burada... Turanə gəlib mi bura? Yox. Buradasan mı? Gəl keç otur kızım. Bugün Turanənin məhkəməsiydi. Herkesi ölkədə maraqlandırır. Pul mu qalib gələcək, qanun mu qalib gələcək? Hər halda qanun qalib gələr. Mən də inanıram ki, qanun qalib gələcəkdir. Çünki Turanə öz övladını istəyir. Bugün də məhkəmə olubdur, ilkin baxış keçirilibdir. Mənə elə gəlir ki, Turanə, sən öz övladına qovuşacaqsan. Əslində, mən nə atadan, nə də anadan uşağın ayrılmasını istəyirəm. O uşaqlar həm sənindir, həm elçinindir. Ayrılan təkcə siz deyilsiniz. Yüzlərlə, minlərlə ayrılan insanlar var. Mənim dostlarımın, tanıdığım insanların içərisində, istər xarici ölkədə, istər burada ayrılanlar var. Amma necə gözəl övladlarını böyüdürlər. Üç gün birində qalır, üç gün birində qalır. Ailə tədbirlərində onlar bir aradadılar. Niyə? Çünki söhbət övladlardan gedir. Əgər ortada övlad olmasa, kimin nəyinə lazımdır? Sənin yolun açıq, mənim də yolum açıq, gedib öz yolumuzla gedirik. O görüntülər ki vardı, bizə vermişdi Turanə, mən o bacıların məktəbdəki görüşü var idi, heç nə demirəm. Bir dənə bu görüşə baxan artıq bilsin ki, necə böyük bir günahdır bacını bacıdan ayırmaq. Buraxın da ananı anadan ayırmaq. Bacını bacıdan ayırmağın nə qədər günah olduğunu bax bu görüntülərə baxın. Bu səsə, bu ağlaşmaya baxın və qərar verin. Ümid edirəm ki, bu görüntüləri görən məhkəmə heyəti də, bu görüntüləri görən o qərarları çıxaran, anasızlığın nə olduğunu dərk edən, məhkəmə proseslərində hər zaman analar qalib gəlib, təbii ki, söhbət əxlaqlı və xəstə olmayan analardan gedir, psixoloji durumu yerində olan anadan gedir. Övlad ana yanında böyüməlidir. Təbii ki, atadır, mən demirəm bunu. Amma qanun məncə həmişə ananın tərəfində olubdur. Bu görüntülərə baxın. Bu görüntülərə baxın. Я знаю, что либо все правильно. Иди, класс, учись, хорошо, хорошо. Тринадцать, иншаллах, Аллах просит, я тебя пожалуйста. Я тебя обещаю. Иншаллах, я тебя обещаю. Хорошо? Ты ее увидишь 13 часов. Хорошо, завтра? Хорошо? Обещаешь? Пожалуйста, не плачь. Хорошо? Да. Ладно, чипио. Спасибо огромное. Да, все, учись хорошо, хорошо? Она умничка. Сейчас она сестру увидела, я хотела, чтобы по сестру увидела. Идем в класс самую. Пусть она идет с мамой, 13 умерла. Хорошо, попрощайтесь с ней. Кучаглашайте, давай. Мядина, кучаглашайте. Həqiqətən dəhşətli bir səhnədir bu. Yəni, mən həqiqətən bilmirəm, insan insana nə qədər nifrət eləyə bilər ki, hətta bacını bacıdan belə ayrı saxlaya bilər. Yəni, bu, böyük bir nifrətdir. Amma o nifrət, ay Turanə, sən neynədin ki, elçin sənə bu qədər nifrət edir? Çünki bu dəhşətli bir səhnədir. Mən dəhşətə gəlirəm, nə bilim. Bilmirəm o elçin kimdir, nəyi var, nəyi yoxdur. Deyirlər iş adamıdır. Amma o unutmasın ki, dünyada ən böyük sərvət yaxşı ürəkdir. Yaxşı ürək sahibi olmalıdır ki, o körpələr bir-birindən ayrımasın.
Kişi kimisi her şovusunda hediye kampanyası başladı. Televizör, notebook, toz soran kazanabilirsiniz. Hafta içi 5 gün, seher 8'den 11'e kimi. Kişi kimi dinle ve kazan. Əvvəl ata qızını anasından ayırdı. Məni uğurlayan atam oldu. Azərbaycanda ögey anası tərəfindən zülmlər verildi. O qadının mənə dediklərini bilsəniz, dəhşətə gələrsiniz. Nadejdanın film kimi həyatı. Həyatımda çox acılar yaşamışam. Çəkdiyi əzablara baxmayaraq, illər sonra ata qohumlarının axtarışına çıxdı. Az sonra sən axtarıram da. Sonuncu anonsa diqqət edək. Məncə bu Turanə məsələsi ilə hardasa bir bağlılıq var. Ata qızını alır. Ögey anaya verir. Azərbaycana gətirir. Nə dəhşətlər görür Nadejda. Buradadır studiyamızdadır. Baxın, illər keçir. Nadejda verilən zülümlərə artıq tab gətirmir. Atasının doğmaca anası gecə ilə onu qaçırır. Qatarla Rusiyaya, anasının yanına. Elçin. Bəzən elə nifrətlər olur ki, sevgiyə çevrilir. Bu təkcə oxuduğumuz kitablardan deyil, nağıl deyil. Bəzən də elə sevgilər olur ki, dəhşətli sevgilər. Sonu nifrətə çevrilir. Yəni, sevgi ilə nifrətin arasında bir addımlıq yol var. Bugün o uşaq nəyə görəsə, bəlkə də, belə deyək, atanı da seçə bilər. Amma mənə elə gəlir ki, Kiram müəllim, əsil ata, əsil ana, övladlarını bir-birindən ayrılanda ata ilə ana, o övladlarını elə məhəbbətlə böyütməlidir ki, hiss olunmasın, atalı, uşaq, anasız. Atanın yanındadırsa, ananı qınamasın, ana pistir deməsin. Ananın yanındadırsa, deməsin ki, mənim atam pistir. O ürəkli böyüməsi üçün ən azından o atanı və ananı sevməlidir. Ata ilə də ana bir-birinə düşmən kəsilib, davam edib yollarına getsinlər, Elçin. O əslində insani bir səviyyədir, o hər adamda yoxdur. Yoxdur. Biz gündə bu məsələ ilə boşananlar, uşaq tələbi, yəni o hamı da yoxdur. Elə düşmən eləyirlər ki, görüşməyə icazə vermirlər, nifrət hissi oyadırlar. Qan düşməndən belə. Hə, yəni o, çox böyük xoşbəxtlikdir. Onu deyə məsəz verir ki, bizim dəqiqəsiz xarakterimizdən ən mərfaqalı olur ki, biz uşaqlarında rüşvət veririk. Bir yaş olanda oyuncaq alır, iki yaş olanda şəpqə alır, üç yaş olanda... Mikrofonunuzu, mikrofonunuzu, Seymur bəyin mikrofonunu düzəldin uşaqlar. Aha, aha. Sönülüdür deyəsən. Başqa mikrofon verək. Başqa mikrofon verək. O mikrofon düzələnə qədər. O ədalətsiz danışdı deyəm, mikrofonu söndü. Kim uşaqlara? Abalam, uşağa bir yaşında adam oyuncaq alar da. Mən təzdən başlayacağım. Uşağa tez-tez şey almaq lazımdır ki, sevinsin, gözü tox olsun, ürək açılsın. Bəyəm uşağa şey almaqdan, oyuncaq almaqdan, paltar almaqdan, ondan gözəl şey var. Mən deyim də fikrimi. Mənim fikrimi efirə getmədir, müəllim münasibədirdir. Bizim cəmiyyətçinin xarakterik olan mənfalın biri o ki, biz uşaqlarımıza rüşvət veririk. Bir yaşında oyuncaq alırıq, iki yaşında şalvar alırıq, üç yaşında nə bilim paltar alırıq. Çıplak uşaq, etsin. Yox, alınmalıdır. Amma hansı gün ki bunu almırıq, uşaq bizdən üz göndərir, üz göndərir. Uşağı sevdirmək lazımdır. Biraz da böyüyür, maşın alırıq. Bəlkə bir gün iflas elədi. Bir gün adamın pulu olmadı, uşağına birini dala bilmədi. Onda uşağına ata gözünə baxmayacaq. Elə tərbiyə eləməlisən ki, uşağın brendi almayanda üzr istəyirəm. Uşaq brendi almayanda dözsün. Mən öz metodumu deyim, sonra Elnur müəllim, siz fikrinizi deyərsiniz, üzr istəyirəm. Baxın, mən marketə girirəm. Baxıram ki, uşağım həm iki şey istəyir. Mən deyirəm ki, oğlum, bizim pulumuz yoxdur. Birinə pul çatır, sən hansını seçirsən? Və o da birini götürür. İkinci dəfə gedəndə yenə görürəm nəyisə götürməyə gedir. Deyirəm, mən sənə üç gün öncə aldım axı. İndi mamanın pulu yoxdur. Ayın axırını gözlə, maaşımı alın. Bu, uşağa verilən tərbiyədən asılıdır. Seymur, uşaq nə lüt gəzməlidir? Uşaq oyuncaqla oynamalıdır. Uşaq nə ilə olmalıdır? Telefonla və ya çöldə o Yekaterina kimi palçıqla. Mən demirəm, uşaq sırpayı. Mən deyirəm ki, uşaq valideyni puluna görə sevməməlidir.
Valideynin bugün imkanı var mı? Bir ayda gelsin, bir ayda 50 milyon paltar alır. Belki 10 ildən sonra, 3 ildən sonra iflas elədi. Uşağına 50 milyon almadı, 500 manat aldı. Biz de deyirik ki, doğru tərbiyə vermək lazım. Mən də etiraz edirəm. Uşaqdan asılı deyil, valideynin. Kəsə o adamı etiraz edirəm, ümumiyyətlə cəmiyyətə etiraz edirəm ki, uşaq sizi pulunuza görə sevməsin. Sizin axı Allah Teala ilə müqaviləniz yox ki, ömrünüz axı 8 milyon olasınız. Belki o var, dövlət bir gün əldən çıxdı. Çünki elə ailə var ki, pulu var, elə ailə var, yoxdur. Uşaq atıya kasır kimi baxmamalıdır. Doğru. Özü bilər, indi alır almır, indi tövsiyə kimi vermək olar. Mən sadəcə bir şey demək istəyirəm ki, sırf mütəxəssis baxımından, analar həmişə övladlarını təmənnasız sevərlər. Ana övladını həmişə təmənnasız istəyər və analar həmişə fədakardırlar. Ancaq praktikada biz görürük ki, atalar da o övladı çox istəyirlər ki, onların analarını sevirlər. Analarını istəyirlər. Yəni, kişi uşağı sevirsə, deməli, ananı da sevir. Təbii. Deməli, bunların arasında böyük bir çatışma var. Əgər ata o qızına, o övladlarına o dərəcədə bağlıdırsa, deməli, o anasına da, o uşaqların anasına deyilə bağlıdır. Sadəcə, ola bilər, çatışma var. Mən çox arzu edərdim ki, o çatışma həll olunsun, o anlaşılmamazlıq aradan qalxsın və o uşaqlarda tam sağlam böyüsün. Yəni, onlar hər şey edərlər. Mən inanıram, ana da əlindən gələni edəcək, ata da əlindən gələni edəcək. Mən istəmərəm uşaqları bir gün dönüb desinlər ki, ay ata, biz niyə belə böyüdük? Bilirsiniz necədir, Elnur müəllim, tamamilə razıyam. Mən biraz öncə, mən Elçinlə görüşdə də bunu demişdim ki, Elçin, mən bir bacı kimi səndən xahiş edirəm, bacıları ayırma. Ananı burax da bacıları ayırma. Bacıları ayırmaq olmaz. Amma mən bu uşaqların o ağlayaraq qalxır ayağa təkrar bacısını qucaqlayır. Qalxır təkrar bacısını qucaqlayır. Nə qədər ayrılıb, onun üçün nə qədər ağırdır. Ağırdır, yəni o uşağın indi psixoloji travma nə qədər alıb, o haqda heç nə demirəm. Onu artıq görən, bunun üçün psixolog olmağa, mütəxəssis olmağa ehtiyac yoxdur. Ekran qarşısında əyləşənlər görür bunu. Mən bir şey gördüm və bizim bir düşmənimiz var, o ermənidir. Mən yalnız erməniyə o cür nifrət eləyə bilərəm. Başqa heç kəsə nifrət eləyə bilmərəm. Mən anlaya bilmirəm ki, Elçin balaca qızına və həyat yoldaşına, bu qadının yanında qalan uşağa niyə bu qədər böyük bir nifrət var onun içində? Niyə tək Turaniyə cəza vermirik? Eyni zamanda Turaniyənin yanında qalan bacısından ayrı qalan o bacısına, öz yanındakına bu nifrətin səbəbini mən özüm üçün ayırt edə bilmirəm, Turaniyə. Sən nə etmisən ki, kişi sənə bu qədər nifrət eləyib? Sən nə etmisən ki, nifrət o həddə gəlib çatıbdır ki, hətta bacını bacıdan ayırır. Və mən İstəmirəm, bu mövzunu indi müzakirə etmirik. Birinci gündə, ikinci gündə bizim gündəmimizdə əsasən Turani olacaqdır, biləsiniz. Mən sadəcə bir daha Elçinə deyirəm, mən rica edirəm sizdən. Bir bacı kimi, bir qadın kimi, bir ana kimi, ən nəhayət. Bir ana kimi. Mənim üçün fərq etməz. Burada Turanədir və ya bir başqası otursun. Əgər haqlıdırsa o ana, onun yanında olacaq. Mən səninlə düşmən deyiləm, qardaşım. Və mən sənin uşaqların üçün çalışıram. Ola bilər, mən onlara böyük pullar vermirəm sənin kimi. Yaxşı məktəblərdə oxutmuram. Amma, biraz öncə dedi ki, bilmirəm, o sevgidən danışdı. Mən sevgiyə inanan bir insanam. Mən dünyanı sevginin xilas edəcəyinə inanan bir insan kimi deyirəm ki, sizin uşaqlarınız sevgi ilə böyüməlidir. Sizi heç kəs demir, gəl Turani ilə barış. O ailə işlərinə biz qarışmırıq. Amma bacıları ayırmaq olmaz. Yalvarıram. Böyük günah. Ayırmaq. Ümid edirəm məhkəmə heyəti. O məhkəmədə o hakimlər, o məhkəmənin sədirləri, hər birisi evində anadır, atadır. Bacıdır, qardaşdır. O ağrını, o istirabı içinizdə yaşayın, düşünün və sonra qərar verin. Özünüzü qoyun o qızın yerinə, qoyun o biri qızın yerinə, bacıların bir-birdə ayrı və qoyun o ananın yerinə, düşünün və qərar verin. Düşünün, bu məhkəmə illər öncə uşağı verir anaya, icraçılar məqsədli şəkildə mən deyirəm, çünki məhkəmənin qərarıdırsa, icraçı həll etməlidir. Əgər icraçı bunu uzadırsa,
Deməli, onun yaşının tamam olması, uşağın fikrinin nəzərə alınması üçün bu uzadılır və bugün... Heç, heç nə, birinci gün yenə bu mövzuya qayıdacam. Nadejda. Ah, mikrofonu var Nadejda. 37 il bundan öncə. Zorla. Anadan ayrılan bir qadın. Nadejda da studiyamızdır. Nadejda, xoş gəlmişsən. Sağ ol. Oh, Azərbaycan dilində mükəmməl mi bilir? Sağ ol. Sağ ol. Sağ ol. Nadejda, Azərbaycan dilini bilirsən? Bu Nadejda. Немножко, чуть-чуть. Аз білесен. Аз. Мәселен, Азербайджан дилінде ән мүкәммәл, ән сәрбәст ифаде еттіңін 4-5 сөзі мәне дейе білерсен? Первый слово – сағ ол. Бірінші – сағ ол. Гәшәктір. Гәшәктір. Салам. Ой. Простерял. Атам. Acam, ata. Atam, acam. Maman, nenem, döyme. Nenem. Birimiz bu baba bir şey çizgin için döyme. Birinci söz ise döyme beni. Beni döyme. Seni çok mu döydüler Nadejda? Bu sözü sen beni döyme. Her defa döylende mi bu sözü dedin sen? Много бил. Папа бил. Атам дырды. Папа бил. Атам дырды. Məni döymə. Məni döymə. Aç saxlayırdılar səni. Я маленькая была. Mən balacaydım. Я помню, что меня воспитывала бабушка. Mən xatırlayıram ki, məni nənəm, yəni ata nənəsindən söhbət gedir. Бабушку называл всегда мамой. Nənəmə hər zaman ana deyə... Müraciət edirdim. A dedüşka, papay. Babama isə ata deyirdim. Я только одну поняла, когда я пошла в первый класс. Мен сәдіше оны қатырам ки, мен не вақты бірінші сыныфа кедірдім. Какая-то женщина приехала, русская. Hansı bir rus kadın geldi. Я бабушку спрашиваю, это кто? Она говорит, это твоя мама. Мен ненемнен соруштум ки, бу кадын кимди? О деди ки, бу сенин анандды. Я говорю, нет, ты моя мама. Мен она дедим ки, йок, сенсен меним анам. Я мне бабушке говорю, нет, ты не моя мама. Она говорит, нет, вот твоя мама. İlk görüşün ananla onda oldu. Да, я маленькая была. Neçə yaşını xatırlamırsan, Nadejda? 6 лет, 6-7, вот там. 6-7 yaşım var idi. Потом папа мой женился. Sonradan anan geldi, gördü ve gitti, ha? Nadejda. Да мама уехала, бабушка не отдала меня. Nənəm məni anama vermədi və anam getdi. Ana не отдала, она потому что побоялась, что папа будет ругаться. Qorxurdu ki, atam onunla nənəmlə dalaşacaq və ona görə məni vermədilər. Папа вышел из тюрьмы, женился.
Deməli, atam həbsxanadan çıxdı və mənim evləndi. Atan nə üçün həbsxanadaydı? Я маленькая была, я не помню, за что. Мен балаca olmuşam, мен bunları xatırlamıram, bilmirəm. Я не знаю. Atan çıxdı həbsxanadan və ailə qurdu. Sonra nə baş verdi, Nadejda? Вышел из тюрьмы, женился. Появилась у меня мачеха. Вторая мама. İkinci ana. Oldu artıq. Və sən onlarla qaldın. Потом папа мне говорит: "Поедем в город жить". А мы жили в деревне. Biz kənddə yaşayırdıq. Sonra atam mənə dedi ki, gedək şəhərdə yaşayaq. Говорит: "Сегодняшний день будешь называть эту женщину мамой". Mənə dedi ki, bugündən sonra sən bu qadına ana deyəcəksən. Я так боялась, папе говорю: "Да, буду называть". А вот здесь я не хотела. Çünki mən qorxurdum atama, deyəm ki, mən bunu qorxusundan deyir ki, yəni mən ana deyəcəm ona, amma içimdə daxilən onu deyə bilmirdim. Babuşka говорит: "Оставь её со мной". Nənəm icazə vermədi, deyir, qalsın, bu mənimlə qalsın dedi, amma papa так строго, строго. Бабушку ударил. Я помню это всё. Atam nənəmi buna görə vurdu. Babuşka upal, я говорю, папа, не бей. Mənim nənəm yerə yıxıldı və mən atama deyirdim ki, vurma nənəmi. Он меня схватил за волосы, говорит: "Всё, машина ждёт, поехали". Və o artıq maşın gözləyir, getməliyik dedi və getdik. Вот так я оказалась в городе, стала жить. Кажется, мен шәһәргә гәлдем, шәһәрдә яшадым, өге ананың янында. Школ стала ходить. Мәктәбә геттем. Первый год очень было тяжело. Birinci il çox çətin oldu. Очень было тяжело. Вот потом она уже себе стала показывать, кто она есть. Daha sonra artık o qadın ögey ana özünü göstərməyə başladı ki, o kimdir əslində? Halbuki birinci dəfələrdə səni sevdiyini göstərirdi. Yoxsa necə? Elə ilk gündən səni döyməyə başladı. Да, да, сначала мне помню, что она мне делала. У меня волосы были длинные, такие длинные. Она мне всю косичку делала перед папой. А когда папа отвернётся, я помню, она вот так мне за волосы, вот так вот. Deyir ki, mən deyir, ilk vaxtlar atamın yanında saçlarımı belə darıyırdı, gözəl hörürdü. Yəni, elə ki, atam üzünü o tərəfə çevirəndə başlayıb saçlarımı dartırdı, dağıtırdı. Bu şəkildə davam etdi. Потом, что я могу сказать? Потом, очень стала меня она ненавидеть. Она мне сама сказала: "Я тебя ненавижу". Qadın özü mənə dedi ki, mən səni nifrət edirəm, səni görmək istəmirəm. У неё просто было, знаете, вот то время я не понимала, у неё просто была ревность. O qadında deyir bir qısqanclıq vardı, sonralar mən dərk etdim. Ревность. Вот что папа мне всё покупает, покупает. Atam mənə hər şey alırdı. Покупал. Обижал, но покупал. Платье покупал. Məni incidirdi, amma mənə nəsə alırdı. Как папа уедет, помню, уехал в командировку, отправили его куда-то, вот не помню, какой-то город. Hansısa şəhərə göndərildi məzuniyyətə. Месяц его не был. Bir ay olmadı evdə. Вот она тогда показала себя, начала мне бить, избивать. Həmən vaxtdan qadın özünü də göstərdi və məni döyməyə başladı. Я только говорила: "Дойме, дойме". Эндер сада жона дер, дойме мене. Дойме. Аç saxlayırdı səni, Nadejda. Я помню, она купила лаваш. Сидите есть.
А я тоже кушать хочу. Я говорю, дай мне кушать. Deyir ki, mən xatırlayıram ki, deyir, o deyir, lavaş alıb yeyirdi. Mən baxırdım, o isə qarşımda yeyirdi. Mən də acıydım, mən də istəyirdim. Я просто стыдно говорить сейчас. Mənim üçün... Yəni, utanıram bunları danışmağa əslində bu dəqiqə. Она, которая кусок лаваш не съела, она отвернулась, я лаваш взяла, начала есть, она увидела меня. Начала меня избивать. Deməli, deyir, o lavaşdan bir parça qalmışdı, hansı ki o yeməyibdi. O deyir, geri çönən kimi mən o lavaşı götürdüm. Она начала меня бить. Ve kadın başladı məni yenidən döyməyə. Bax, beləcə günlər yaşadın, Nadejda. O vaxtlar neçə yaşın var sən, Nadejda? Artıq. Где-то мне лет 9, вот так 10. 9-10 yaşın var idi. Вот так вот, да. Ve bu şəkildə davam edir. Sonra? Так и постоянно продолжалось избивание. Bu şəkildə ve hər zaman davam etdi. Потом опять папу посадили. Sonradan atam təkrar həbsxanaya düşdü. Естественно, я осталась с ней опять. Təbii ki, mən yenidən o qadınla birlikdə qaldım, yaşadım. У меня уже силы не было. Я думаю, или я убью себя. Deyir, artıq mənim gücüm yox idi orada yaşamağa, qalmağa və düşünürdüm ki, mən artıq öldürüm özümü. Просто жалко было бабушку. Она очень меня сильно любила. Sadece nənəm üçün üzgünüydüm. Çünki o məni çox sevirdi. Вот ночью я встала и удрала от неё. Gecə mən qalxdım. Ночью я бежала, помню, бежала. Попутчик какой-то машина. Мен gecə durdum və qaçdım evdən. Qaranlıqda. И дядя какой-то говорит, девочка, ты куда хочешь? Hansı куда bir dayı mənə yaxınlaşdı, siz hara gedirsə, yoldan keçən bir insan ki, qızım Я hara говорю, gedirsə. Мне надо деревни, станция Дали-Мәмәтли, село Хазрахмәтли. Моя бабушка там живет. Dedim ki, mənə станция Дали-Мәмәтли və hansı kəndidir? Hazır-Əhmədli. Hazır-Əhmədli kəndi var, mənim orada nənəm yaşayır. Ve seni Там oraya apardılar. Бабушка. И он меня туда привез, бабушке. Tanımadığınız insan. Sizi oraya apardılar. Незнакомый. Gecenin bir saatinde. Vallahi yaxşı ночью, insanlar var. Очень темно было ночью. Вы знаете, как я убежала? Bilirsiniz, ben necə kaçırdım. На меня была тюль. За месте платье я двери висела тюль. Я эту тюль сорвала, себе платье сделала и убежала. Если я открыла бы шкаф, она услышала, как шкаф открывается. Türkiye, deməli, она меня не отпустила. Paltar belə geyməmişdim, deyir. Bilirsiniz, mənim paltarımı nə əvəzləyirdi? Mənim paltarımı tül ki olub pərdə, o tülü götürüb və özünə paltar kimi bürünüb və qaçıb. Çünki şkafı açsaydım, qadın eşidərdi. Да, если открыла бы шкаф, она услышала. Ve я приехала бабушке. Бабушка говорит, будешь жить, пока с папой не выйдет из тюрьмы. А потом, говорит, не знаю, что будем делать. Или тебя ата... убьет, или меня, говорит, убьет, что ты убежала. Ата həbsxanadan çıxana qədər sən burada yaşaya bilərsən. Amma o çıxandan sonra mən bilmirəm nə baş verəcək, nə deyil. Ya səni öldürəcək, ya da məni. Вот. Və... Anasıdır bu qızı da, niyə öldürsün ki? Və... Папа вышел. Папа вышел из тюрьмы через 2 года. Ата тюрьмədən, həbsxanadan çıxdı. Через 2 года. Он пришел. 2 il sonra o gəldi nənəngilə. Когда он пришел, я в доме была одна. Nə vaxt ki o gəldi, mən evdə tək idim kənddə. А бабушка, помню, в городе вот была, Гəncədə. Nənəm isə Gəncədə idi, şəhərdə idi. Он пришел, такой добрый, его помню, добрый, такой
Доченька, ты почему убежала? O geldi çok xeyirxah şəkildə mənə yaxınlaşdı mehribancasına. Qızım, niyə qaçmısan evdən? Я ему рассказываю, что вот как есть. Mən deyir, hər şey olduğu kimi ona danışdım. Он такой говорит: "Я тебе не верю". Və onda atam mənə dedi ki, mən sənə inanmıram. Ты потому что не хочешь, чтобы я жила с женой. Çünki sən istəmirsən ki, mən o qadınla yaşayım. Я ему говорю: "Отправь меня тогда к маме жить". Mən ona dedim ki, onda məni anama, öz doğma anamın yanına göndər, gedim onunla yaşayım. И достав меня с бабушкой жить. Или, я, veya sən qoy mən öz nənəmin yanında yaşayım. Потом он такой на меня посмотрел, я это никогда не забуду. У меня остался шрам есть. Üzündə də var, onu da mı eləyib? Yox, yox, Это совсем другая история. Это сюда не касается. Ага. Ама бу башына белә зәрбә вурды. Он меня толкнул, а во дворе кирпич. Был кирпич. Угу. Я головой от кирпича. Я говорю: "Папа, папа, ты видишь, что делаешь?" Он берет меня, знаете, вот так ладошкой опять. Ata biləndə ki, qızı ya ana, ya nənə, onu vurur, Nadejda yıxılır, kərpicə dəyir, başı yarılır və sonra davam edir. Bu maniak imiş rəsmən. Ну, я с ним уехала, все-таки город, для ничего не остается, уехала. Mən heç bir şey etmədim, onunla birlikdə yenə şəhərə döndüm. Когда он меня привел домой, Nə vaxt ki, məni evə gətirdi? Она меня увидела. Өгей анам мені көрді. И такая, вот так пальцем меня. А я говорю, хеделеді, я Бакі доолып, бір же сане бітірсін, мүзакіріе вереджем. Ага. А я говорю при себе, я все равно уеду отсюда. Дир, о мені еле хеделіеркен, мен өзіме бір сөз вердім. Мен гедеджем бурда. Я опять Убежала бабушка. Yeniden kaçtım baba nenemin yanına. Бабушка, все, тут уже все надо тебе уезжать к маме в Русь. Ve nenem mene dedi ki artık yeter sen Rusya'ya ananın yanına gitmelisin. Они с тетей, тети звали Нермина. Mənim deməli bibimin adı Nermin idi. Məni bibim Nerminlə götürdülər. Тетка меня забрала к себе на Нермина. Купили билет. Мене билет алдылар. И отправили меня в Русь. Ve мені yola saldılar Rusya'ya, ananızın yanına. Ну, я же удрала опять. Я приехала в Москву, испугалась, обратно приехала. Опять в Азербайджан. Tek Moskva'dan sonra korkup geri qayıtdız Azerbaycan'a. Kimin yanına döndünüz? Это сейчас мы, потому что я очень хотела. Я думала, как я буду без бабушки. Dir, mən orada düşündüm ki, mən nənəmsiz necə yaşayacağım? У меня еще племянник был Асиф. Mənim, dir, qohumum vardı orada, Асиф. Я его всегда маленький такой нянчила. Mən deyir, o deyir, balacaydı, onu mən qucağımda gəzdirirdim, mən saxlayırdım. Я думаю, как я без бабушки буду, без него я буду. Мен нече ненемсиз, нече асипсиз калачыйдым. Ve sonra нече oldu, tekrar geri qaytardılar seni, Nadejda. Тут уже бабушка говорит, нет, надо вызывать маму, чтобы мама приехала. Ondan sonra nene dedi ki, artık ananı çağırmak lazımdı bura. Бабушка, не знаю, вот не помню. Или письмо написали, или звонили. Bilmirəm, xatırlamıram. Ya məktub yazdı, ya zəng etdi və ananız gəldi. Прекрасный момент, моя мама приезжает. Родная моя мама. Mənim doğma anam gəldi. И забрала меня к себе в Россию. Və məni götürdü, Rusiyaya apardı. Sonra nə baş verir Nadejdanın həyatında və nə üçün bugün studiyadadır? Xəbər.
Şikimi Səhər Şovusunda hədiyə kampaniyası başladı. Televizor, notebook, toz oran qazana bilərsiniz. Həftə içi 5 gün, səhər 8-dən 11-ə kimi. Şikimi dinlə və qazan. Qardaşının meyidi xalçıya bükülmüş vəziyyətdə tapıldı. Bacı onu öldürənin gizləndiyini iddia etdi. Az sonra sən axtarıram da. Mən sizə bir şey deyim. Sən axtarıram da, hətta Instagramda paylaşım da etdim bunu. Çox talilər izləmişik biz. Amma hər dəfə o, belə deyək, o dəhşətli talilərdə ürəyimdə bir ağrı olubdu. Bir ağrı yaranıbdı. Artıq biraz çox... Mənə həkim deyir ki, çox o qaçış, yürüşdə, yürüş etmə də, yəni onu necə deyim, beqaboy daruşqada... Eləmə də, yəni. Yəni bunun deməli, yəni mənə artıq icazə vermir həkim çox yürüşə, sürətli qaçmağa. Səbəb odur ki, mən həqiqətən də... Ürəyimdə, yəni o biraz çox uzun yol gedəndə hiss eləyirəm ki, artıq ürəyim belə deşilir, iynələr, sanki orada bir şeylər var. Mən bunu sən axtarıram da qazandım. O, çox az sayda talihlər məni məhv eləyibdir. Nadejdanın talihini, Nadejdanın bir anlıq özümü onun yerinə qoydum. Və təsəvvür edin ki, mən nadir hallarda artıq duyğulanıram. Məndə bir sərtlik və soyuqluq var, bunu tamaşaçılar bilir. Mən hər dəqiqə yıxılım, ağlayım, nə bunlar olmur. Nə qədər mənə təsir etməlidir ki, çünki mən artıq bu 10 ildə belə deyək də daşlaşmışam. Bir Turanənin qızlarının o görüşü o günləri məni üzdü. Bir də Nadejdanın həyatı, bax bu son ayların söhbətini deyirəm sizə. Bir ata öz qızına bu cür zərbələr vura bilər mi, İkram müəllim? Kəblə müsəlmandır o. Ata. Dəli Məmməddidəndir, yoxsa hazır nədən o? Yox, fərq etməz hardan olmasın. Amerikada da işgəncə verən var, başqa ölkələrdə də fərq etmir. Burada bölgənin, regionun heç bir aidiyyatı yoxdur. Burada insanlığın. Baş sağlam deyilmiş. Bəlkə də. Bu adam baş sağlam deyilmiş. Yoxsa körpə uşağı nəyə görə zülm eləməlidir? Niyə anadan ayırıb gətirmisən? Amma bilmədim, bu Rusiyada doğulub, Nadejda. Bəli. Anası Rusiyada. Rusiyada alır, gətirir bura. Ana gəlir arxasınca övladını aparmağa, anaya övladı vermir. Bəli. Baxın, Xoşqədəm xanım, bayaqları Elnur bəy dedi ki. Anası ilə bu görüşəndən sonra... Nə əcəb anasından ayrılıb təzdəndən Dəli Məmməddiyə nənəsinin yanına gəlib? Çünki Nadejdanın 2 yaşı var idi Azərbaycana gətiriləndə. O gözünü açanda nənəsinə mama ana demişdi. Deyirəm, ana bunu qəbul eləməyib. Niyə eləmir ki ana? Anadan ayrıblar da. Yox, indi ayrıblar, axı sonra görüşüb də anası ilə. Yox, görüşüb geri qayıtdı da. O isinə bilməyib də, necə yəni, 13-14 yaşına qədər nənə yanında qalan bir qız, az yaşlı körpə. O addım atan o ata deyil. Çoxlu atalar. Gedirlər Rusiyaya, bir qadınla yaşayırlar, 2-3 il, bir uşaqlar olur. Sonra çıxıb gəlirlər Azərbaycana, ya zəlzədən, ya vəlvədən. Uşağı orada Rus qadınla, yad qadına etmə eləmirlər. Niyə? Deyirlər ki, qızım gəlsin burada yaxşı yaşasın, gözümün qabağında olsun. Bizdən o qadın yaxşı olmaz. Amma oradan ağ günə çıxartmaq üçün gətirdiyi qızı burada qara gün göstərir. Xoşqədəm xanım, bayaqları Elnur müəllim dedi ki, uşağa, qadına olan sevgi uşağa gedir də. Yəni, bax, yəqin o sevgi həmin o kişinin ürəyində yox imiş qadına qarşı ki, o uşağa da nifrəti var idi. Mən o gün dedim. Praktikaya biz baxsaq, görürük ki, bəzən elə ər-arvad arasında bir-birindən belə deyək də cəzalandırmaq uşaq üzərindən gedir. Sizin əlinizdə bu talihi araşdırırsınız da, baxırsa, bunun kimi çoxlu talihlər görmüşsünüz. Bu həyatı yaşayanlar, onları yaşadan valideynlər, özləri normal həyatlarını sonlandırıblar, inanmıram. Ona görə bu həyatda biz həmişə deyirik, nə edərsən qabağına çıxacaq. O ata övlada qarşı edibsə, onu da qabağına çıxacaq. Onu da qabağına çıxacaq mütləq, bəs nə? İllər keçir, Nadejda Rusiyada artıq ana gəlir aparır. Nadejda, sən ananla Rusiyaya gedəndə artıq anan ikinci dəfə gəlib bura səni götürüb apararkən, neçə yaşın var idi?
Neçə? 80 qədər. 15 yaş. Təxminən hardasa mənim 15 yaşım var idi. Va çox çətin bir yeniyetməlik dövrünə addım atırsan. Necə yəni Azərbaycandan o mühitdə böyümək, kənd, nənə, baba, bibilər və birdən-birə Rusiya. Çətin olmadı sənə? Пришла очень тяжело. Очень. Çox çətin oldu? Очень. Мне было очень тяжело, потому что я очень сильно любила свою бабушку. Мен için çox çətin oldu, çünki mən nənəmi hədsiz dərəcədə çox sevirdim. И тут же понимала, если я мне никак не вернуться к бабушке, что опять начнётся эта жизнь, которую опять папа будет избивать, жена будет избивать. Вот осталась я в России. Deyir, mən düşünürdüm ki, əgər geri qayıtsam, bütün bunlar başıma gələnlər təkrar olunacaqdır. Papa, atam məni vuracaq, ögey anam məni vuracaq. Və əlaqələrin oldu mu nənəngilə, əmilərlə? Ой, у меня были связи, сейчас я вам скажу. Я вышла замуж, родила дочку, Лейла, 6 месяцев. Ailə qurdum. 6 месяцев, маленькая. 6 ay. Мы решили уехать к бабушке, чтобы она видела. Kızın adını da Leyla qoydun, Azərbaycanlı adı. Leyla. Вот. Поехали я, моя маленькая дочечка, любимая. Mənim balaca Leylam və mən gəldik nənəmin yanına. Моя мама. Родная мама. Mənim doğma anam. Приехали бабушки. Бабушка когда увидела. Mənim doğma anam da gəldi nənəmin yanına. У неё радость, я не знаю, она была, наверное, носит по мне. Deyir, mən onun yanına gələndə o qədər sevinirdi, sanki uçurdu göylərdə. Mən onun sevincini gördüm. Она говорит, всё равно надо сообщать папе. Nənəm dedi ki, mütləq ataya demək lazımdır bu məlumat ki, gəlmisiniz. Ну, я думаю, как бы увидит внучку, будет рад. Ну, конечно, увидит внучку. Мен düşündüm ki, o nəvəsini görsə sevinəcəkdi. Пригласил к себе гости папа. Мы опять... Дәвет етті әбе, бе? Приехали гости, называется. Біз қонақ. Бе дава башлады. Вот встретили хорошо, замечательно. Хәр шей, көрішті, хәр шей, яқшы, мүкәмбәл. Второй день папа ушел на работу. Опять жена меня обвинила, что я украла, я хочу, чтобы все знали, я украла, ее обречали кольцо. Deyir, ne vaxt ki, atam getdi işə, ögey ana bu dəfə mənə şər attı ki, sən mənim nişan üzüyümü oğurlamısan. Прибежала, у нас помню, что мы жили в Кенже, улица Здоровая, дом 4, квартира 6, всю адрес даже помню. У нас соседка была тётя Нина, русская. Biz Gəncədə yaşayırdıq və o küçədə bizim qonşumuz bir rus qadını Nina xala yaşayırdı. Она пришла, говорит: "Мариам, не может быть. Надя никогда не была воровкой. Я лучше спрошу. Я никогда не была воровкой, ещё раз говорю. Не было и не буду никогда". Mən heç vaxt oğru olmamışam və olmaram da. Она берет, у нас много подушек было сделано, она берет под подушки, откидывает, а под подушкой обречали кольцо. Deyir, mənim, deyir, yastıqlarımı, deyir, qaldırdı və altından nişan üzüyü çıxdı. Моя мама родная говорит, уехали, говорит, отсюда, поехали, доченька. Mənim anam dedi ki, qızım, yığış, gedək artıq. Və getdiz. Нет, подождите, я вышла на улицу. Вот вы меня простите, да? Мені бағышлайын, чықтым күчіе. Я просто эту женщину взяла, просто ее вот так вот. Иллерін... По лицу, и как она меня за волосы таскала, вот так брала, так же я ее. Ну просто меня мама моя не дала. Надежда, нельзя так. Чықтым челеве, о қадының сачымнан алдым. Неже ки, о мәнім сачымнан алырды. А вы знаете, мне как легче стало. Я хоть что-то это могла, хоть что-то вот отпор ей это время, блин, ну, дать. Она по врачу говорит, будь ты проклята, ты никогда не будешь счастливой. И я действительно, я не счастливая женщина в этом свете, я.
O dedi ki, sən heç vaxt xoşbəxt olmayacaqsan bu həyatda və həqiqətən də mən xoşbəxt bir qadın deyiləm, heç vaxt xoşbəxt olmadım. Три раза замужем была, не везёт. Mən 3 dəfə ailə qurdum, amma bəxtim gətirmədi. Три дочки у меня, родила детей, воспитала я одна. Mən 3 qız dünyaya gətirdim, böyütdüm, amma təkəm. Tək böyütdüm, üzr istəyirəm. Одна воспитала, и теперь я вот счастлива в том, вот скажу, что у меня есть внуки. Три внучки, три внука. İndi mən ona görə xoşbəxtəm ki, mənim nəvələrim var. Я очень сильно люблю. Mən onları çox sevirəm. Очень. Yaxşı, bax, geri döndün. Geri dönəndən sonra, Gəncədə artıq o davadan sonra ailənlə əlaqələrin oldu mu, Nadejda? Нет, я больше уехала, больше у меня не было связи. У меня связи было, знаете что, самое главное. У меня 3 года назад папа приезжал. Мой папа родной. Deməli, mənim heç bir əlaqəm olmadı, amma mənim nə vaxt əlaqəm oldu? 3 il əvvəl mənim atam gəldi yanıma. Приехал ко мне. Bircə dəqiqə, mən ondan sonra sual verəcəm. Mənim üçün maraqlıdır ki, bu qədər qəddar bir ata necə olur ki, qızının yanına gedir? Sponsorlarımız haqqında məlumatı deməliyəm, yoxsa məndən küsərlər. Baş sponsorumuz Medera Hospitaldır və Medera Hospitalın 2 doktoru bugün bizim studiyamızdadır. Onlardan biri Rəhimə Atəş, gəlin alqışlayaq. Azərbaycanın nömrə 1 fizioterapevti var mı sujetimiz? Sujetimiz varsa izləyək. Mamasız gəzərmirsən? Evdir, evdə. Evdə qorxursan, ha. İstəyirsən ki, mamadan tutasan. Hə. Yıxılırsa? Maktəbə. Hə. Yıxılırsa, yıxılması var mı? Yıxılır, bəli. O getdiyimizə bir gözəncə otur aşağı getirir. Hə. O formada. Bəli. Sən qolundan tutsan da. Bəli, qolundan tutu apar. Hə. Elə bir özünə nasıl olur, elə bir qorxur. Biz səni müalicəyə alacaq, müalicəyə edirsən, daha yaxşı olacaq. Yaşı? Ağır verim sana şəhanə, müalicə sənə. Olmasa bu dönəmdə müalicə dönəmimizin axırıncı günümüzdü, bitirdi. Yəni, gördüyümüz kimi iç şəhanəni qolundan buraxamadıq, şəhanə atroisi gedir gəlir. Yıxılır ki bu müalicə? Yox, yıxılır. Rəkdən çıxıb düşməsində rahatlıq var idi. Onlar da rahatlaşdı. Şəhanə, artıq özü rahat yeriyirsən. Bundan sonra mama ilə bir yerə gedir, mamanın qolundan tutma. Rahat-rahat özün yeri. Yaşı, danışdı, sınıf. Allah razı olsun. Allah canınızı sağ olsun. Sağ olun. Sağ olun. Sağ olun. Alqışlayaq. Gəlin bizim fizioterapevtimiz Rəhimə Atəşi alqışlayaq. Bura təşəkkürə gələn var. Yox. Yoxdur. Yoxsa gəlib. Ay can, gəl. Neçə gün, neçə müddət? Bir kursumuz 20 seans olaraq aldıq. Və Şəhanə 29 yaşında serebral palsidir. Gəl. Gəl. Xoş gördüm, xam, sizi istəyir. Can, siz istəyir. Qoy, özü gəlsin. Siz yaxınlaşmayın. Yaxınlaş, şəhər. Gəl. Can, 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 şükür sənə, yarı. Gözlər də yaşıl, gəl sənə kömək eləyim, belə çönək. Ama gəlsin. Gəl. Özünü içir mi? Yaxşı, şəhəni. Aferin sana, aferin. Bravo sənə. Alqışlayıram, əla. Artıq özün sərbəst durursan, yeriyirsən və davam edir də hələ, yoxsa? Kursumuz əslində bitirdi, çünki şəhəniyə 1-2 ay bədəninə zaman vermək də lazımdır. Biraz da qorxularını yendi, hərəkətə başladı. İndi biraz mamaya gücü düşəcək, evdə, həyətdə. Biz bir şey xahiş eləmək istəyirəm sizin icazənizlə, xoş qədəm xam. Belə ailələrə biz dəstək verək, sadəcə müalicə tərəfdən deyil, bütün xalqımız olaraq. Belə uşaqlar, belə ailələr gördüyümüz zaman direk çönüb baxmayaq, nə olar, çox həyəcan keçirdirlər. Və hər kəs onlara baxdığını hiss edir.
edirlər və sevgiylə baxsınlar. Sevgiylə baxsınlar və sanki həqiqətən bəli, doğrudan da bir qüsursuz kimi yaxınlaşıb baxılsın və çünki onsuz da çətinliklə yeriyirlər. Biraz da həyəcan olduğu zaman beyin yığ əmri verir. Bunlar da ən böyük problemimiz budur. Çox xahiş edirəm hər kəsdən. Həqiqətən bu uşaqlar çox sevgini hiss edirlər. Tək bu uşaqlar deyirik. Hər şeyə sevgi ilə baxın, Bəli. Kini, nifrəti, Bəli. Hər şeyi buraxın kənara. Sevgi ilə baxın, gülü, adicə mən sizə bir şey deyim, bir gülü sevgi ilə siz suluyarsınızsa, o gül necə gözəl açır. Bir ağacı, yoxsa gəl bəşi şim qutarsın, yəni geçsin. Bax, can, çox təşəkkür edirəm. Rəhimə xanım, minnətdaram sizə. Azərbaycanın bir nömrəli fizioterapevti, Türkiyədə çalışmış, ixtisaslaşmış, oxumuş, təhsil almış bizim nömrə birimiz. Alqışlarla sizi dəvət edirəm. Yenə buradan bir nəfəri bilmirəm, gələn varmı? Rəhimə xanım üçün gələn varmı seçib verəcəm. Kömək eləyək biz, kömək eləyək. Sağ olun, çox sağ olun. Çox sağ olun. Çox təşəkkür edirəm. Çox sağ ol, çox sağ ol canım. Çox sağ ol. Allah köməyiniz olsun. Allah heç kəsin balasını xəstə etməsin. Davam edəcək də Rəhimə xanım. Mən dedim axı, o davam etməsə gəl həmən, həmən. Sağ olun. Digər bir sponsorumuz Merinos Mebeldir. İndi Merinos Mebeldə yataq, qonaq və divan dəsti. Üçü bir arada cəmi 3950 manatdır. Merinos Mebel yataq dəsti alana qonaq dəsti hədiyə edilir. İstədiyiniz yataq dəsti ilə birgə hədiyə edilən qonaq dəstlər arasından seçim etmə imkanı yaradır. 1+1 kampaniyasına bilirsiniz. İndi yeni sezon mebelləri də daxildir. Merinos Mebel sizə Türkiyə istehsalı yüksək keyfiyyət və incə zövqlə hazırlanmış mebellər arasından seçim etmə imkanı yaradır. Babək prospekti 64-də Xırdalan şəhəri Ticaret mərkəzində şöbələri var. Digər bir sponsorumuz Narınça Psixologiya Mərkəzidir. Autizm şiddətinin ölçülməsi testi Azərbaycanda yalnız və yalnız Narınça Psixologiya Mərkəzindədir, əziz valideynlər. Əgər uşağınızda özünə qapanma varsa, göz kontaktı qurmamaq, ünsiyyətdən qaçmaq, nitqdə geririk kimi hallar varsa artıq həyəcan təbiri çalırsınız, Narınça Psixologiya Mərkəzinə gəlirsiniz. Deməli, Narınça Psixologiya Mərkəzinin peşəkar mütəxəssisləri sizi qəbul edəcək, yardım edəcək. Gəncədə 9-cu mikrorayonda Xalqlar Dostluğunda gənclikdə filialları var. Digər bir sponsorumuz Payım kalbasalarıdır. Yüksək keyfiyyəti, zəmanəti və qabaqcıl texnologiyası ilə nümunə olan Azərbaycanda halal qida istehsalında nömrə bir olan payım kalbasa və ət məhsulları sağlam sanitar gigiyenik şəraitdə hazırlanır, emal olunur. Şəriət qaydalarına əməl olunaraq xam malın laborator yoxlama aparılmasına tam əmin ola bilərsiniz. Digər bir sponsorumuz Aytən Səfərovanın rəhbərliyi etdiyi Sonsuzluq Mərkəzidir. Bugünə qədər minlərlə anaya 20 il, 15 il, 17 ildən sonra uzun illərdən sonra övlad bəxş edən qadın, Türkiyədə təhsil alıb Türkiyənin ən məşhur xəstəxanalarında çalışan uzman doktorumuz Aytən Səfərovanın mərkəzində ən ağır ginekoloji əməliyyatları həyata keçirir və Azərbaycanda tüp bəbək və süni mayalanmada tək doktordur və o mərkəzdə 3500 manatdır, əziz tamaşaçılar, süni mayalanma və bu arada Rusiya, Ukrayna, Orta Asiyadan iyun, iyul, avqust ayı boyunca Aytən Səfərovaya müraciət edən hər kəs növbədən kənar qəbul olunacaqdır. Digər bir sponsorumuz Arqan Vita şampunlarıdır. Arqan Vita şampunları ən qiymətli bitki yağı olan natural arqan yağı, provitamin B5 və bitki ekstraklarından hazırlanır, saç köklərini qidalandırır, kəpəyin əmələ gəlməsini önləyir, qaşınma aradan qaldırır, saçları günəşin zərərli şüalarından qoruyur və qeyd edim ki, Arqan Vita uşaq şampunları gözləri yandırmır, körpə dərisinə sakitləşdirici təsir edir. Gündəlik istifadə edə bilərsiniz, münasibdir qiymətlər, apteklərdən soruşun. Digər bir sponsorumuz uroloq-androloq Bəxtiyar Hüseynovdur. Yaş həddindən asılı olmayaraq uşaqlarda, böyüklərdə, qadınlarda, kişilərdə bütün nevroloji xəstəliklər, böyrəkdaşları xəstəliyinin müalicəsi və endoskopik yolla lazerlə əməliyyatını kəsiksiz və qansız həyata keçirir. Uroloq-androloq Bəxtiyar Hüseynov müraciət edə bilərsiniz. Digər bir sponsorumuz ağız üç çənə cərrahi implantoloq doktor Sənan Xankişiyevdir. Diş implantasiyası və implant üstü protezlənmə, çənənin sümük defektlərinin aradan götürülməsi, sümük həcminin artırılması, mürəkkəb dişlərin çıxarılması, çənənin plastik cərrahiyyəsi və anadan gəlmə çənə və diş probleminin aradan götürülməsi. O cümlədən Sənan Xankişiyevin çalışdığı mərkəzdə kariya implantlarına 20 il zəmanət var və şok bir qiymət
bir implantın kıymeti 370 manattı. Diğer bir sponsorumuz Saro çaylarıdır. 20 yıl bundan önce herkesin sevimlisi olan Saro çayları. Sri Lanka'da yığılır, hazırlanır, kablaştırılır, getirilir ve Azerbaycan'ın nömre bir çayıdır. Keyfiyette tektir. Hemen rengi almırsa demeli bu artık nömrə birdir. Ancaq bir şeyi də deyim sizə. Sarı çayla qara çayı. İkisini bir alın, qarışdırın, dəmləyin. İnanılmaz bir siz görəcəksiniz. O qədər gözəl dadı, o qədər gözəl qoxusu var ki, qara ilə bir çay qaşığı, nədir, xörək qaşığı, qara deməli karobkada olandan, digəri isə sarı karobkada olandan dəmləyin, özünüz görəcəksiniz. Qutudan üzr istəyirəm. Saro, Saro, gətirin, gətirin, məni öldürəcək, bilirsiniz o niyə elə dedi? Ay qız, elə yox, elə yox, elə yox. Get, mənim otağımda var. Bir dənə Saro, bir dənə də qara, nədə, sarısından və qara qutusundan. Niyə vurdu o sözü, bilirsiniz? Deməli, mən söz vermişdim ki, onlara qonaqlığa gedəndə Saro çayları aparıb, onu dəmləyib içəcək. Amma bir də baxdım ki, otaqda heç nə yoxdur. Sən demə, vermişik reklam çəkimləri üçün. Ona görə məni utandırdınız. Nətər dedim. Əla dedim. Şəkilisiz də. Necə deyəcəksiniz? Saro çayından dəmlə. Ay, ay İkram müəllim, şəkili necə deyəcəkdir? Bu arada Seva xanım, öpürəm sizi. Mükəmməl bir qonaqlıq verdiniz bizə. Mükəmməl bir süfrə açdınız. Və mən ilk dəfə o piano ifa edən Sevda xanımı gördüm qarşımda. İlahi, məni apardı illər öncə. Ay Allah, evlərə qonaqlığa gedəndə dedikodu yox, belə şeylər insan eşidəndə ruhu dincəlir. Və baxmayanlar da YouTube kanalımdan Xoş Qədəm Official girib baxa bilərlər ki, görün Seva xanım necə ifa etdi. Digər bir sponsorumuz Dr. Mircəlal Kazımidir. Qeyd edim ki, Azərbaycanın nömrə bir transplantologudur. O Azərbaycanda təkdir. Mən nömrə bir deyirəm, amma tək transplantolog doktor kimi Mircəlal Kazımi fəaliyyət göstərir. Azərbaycanda bugünə qədər yüzlərlə orqan köçürməsini həyata keçirdi. Qaraciyər və böyrək transplantasiyasını həyata keçirdi. Mircəlal Kazımi, qaraciyər, öd yolları, böyrək xəstəliklərində mükəmməldir, böyük bir komandayla Mərkəzi Gömrük Hospitalında deməli çalışır. Kazım Kazımzadə 119 Yasamal deməli ərazisindədir. 055-776-88-99-da əlaqə nömrəsidir, zəng eləyə bilərsiniz. Digər bir sponsorumuz Dulce Gold'dur, tam təbii sarı kökdür, əziz tamaşaçılar. Heç bir qarışımı yoxdur, bütün xəstəliklərin dərmanı da Amerikada istehsal olunur, Amerikadan gətirir. Və ən əsası, xərçəng xəstəliyinə yox demək istəyənlər, 012-929-da zəng eləyin, birbaşa evinizə gətirilsin və mən təşəkkür edirəm Cahit Şabbazova. Cahit Şabbazovun mərkəzində göz xəstəlikləri, lazer, cərrahiyyə mərkəzində ən müasir tibbi avadanlıqlar, çəp gözlük, mirvari suyu, katarakta və eynəklərə yox demək istəyənlər xəbərim var. Sizə 2 göz 1450 manatdır və Orta Asiyadan, Ukraynadan, Rusiyadan iyun-iyul-avqust ayı boyunca gələnlər rahat şəkildə, bax bu əməliyyatlar üçün müraciət edin, növbədən kənar qəbul olunacaqsınız. Bilirsiniz ki, bizim doktorlarımızın növbəsində çox insanlar var burada əyləşənlərin. Çünki onlar çox, yəni Azərbaycanın peşəkar doktorlarıdır. Ancaq Cahit bəy də, Aytən xanım da və digər doktorlarımız da deyibdilər ki, növbədən kənar qəbul edəcəyik onları. Bu arada mən qeyd edeyim ki, bugün imperatoru demədim, hə? İmperator xalça yumanı, vay, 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 məni öldürəcəklər. Digər bir sponsorumuz imperator xalça yumadır, şirkətidir və qeyd edeyim ki, bizim illərdir ki, evlərimizə təmizliyi gətirir imperator xalça yuma. Oy, neynəmişəm ki mən onu? Və qeyd edeyim ki, bugün, yoxdur, tapmadım, bunu mənə gətirin. Bugün... Tamam o zaman. Mən bugün Elnur müəllimi təbrik etmək istəyirəm. Bizim əməkdaşlarımız balaca bir tort da hazırlayıblar onun üçün. Bizim mənim illərdir ki, mənimlə gələn. Əslində, onlar bir çox insanlar Elnur müəllimi daha çox Xəzər televiziyasında gördülər. Amma əslində elə deyildi. Gəlsin, tort gəlsin studiyaya. Gəlsin.
Əslində Elnur müəllim Xəzər televiziyasında mənim yanımda olmamışdı. Hələ illər öncə, 2010-cu ildə mən digər kanalda çalışanda mən ümumiyyətlə fikirləşirəm ki, bu tip layihələrdə vəkil və psixoloq hər gün olmalıdır və 2010-cu ildə mən bu proyektin əsasını qoyarkən də mənim efirimdə jurnalist, psixoloq və vəkillər var idi. Onlardan biri Elnur müəllim idi, onda arıq idi. Onda gənc idi, həyat, illər, onu biraz yordu, bəlkə saçları ağaldı, amma o yenə də Elnur Rüstəmova olaraq qaldı, o yenə də heç dəyişmədi, mənim illər öncə necə tanımışdımsa, o şəkildə də qaldı, sənə can sağlığı arzulayıram, tortumuz gəlsin, gəl bura, gəl bura, mikrofonu götürək, o bir əl mikrofonunu götürək, mən sizə can sağlığı arzulayıram, işdə başarılar, uğurlar, ailənlə, bu dünyada ən böyük zənginlik ailəyə sahib olmaqdır. Siz o gözəl ailəyə maşallah deyəcəm, sahibsiniz. Çox sağ olun, Elnur diqqətiniz müəllim. Üçün valla utandırdınız məni. Allah köməyiniz olsun. Mən ilk növbədə valideynlərimə təşəkkür edirəm. Mən xalqıma təşəkkür edirəm. Mən dövlətimə təşəkkür edirəm. Sizlərə təşəkkür edirəm, Xəzər ailəsinə təşəkkür edirəm. Mən bilmirdim, siz belə bir sürpriz elədiniz. Mən özüm demədim, çünki siz buna layiqsiniz. Sağ olun, var olun, minnətdarım. Elnur müəllim, təbrik edirəm, məhsudum, topuşum, Elnarım, hər zaman ailəniz bütöv olsun. Çox sağ olun. Ən böyük zənginlik ailədir, ailələrinizi qoruyun və salam, gəlin üfrək, arzu tutun, arzu tutun. Haydi görək, nə arzu tutacaq? Sülh olsun, əminəmanlıq, ruzu bərəkət olsun evlərdə. Xoşbəxtlik, ruzu bərəkət. Buyurun, alqışlayaq və kəsək birlikdə. Tamam, buradan kəsək. Buyurun. Yox, necə yəni, nətər bilmirsən, məni bir abr eləmə. Deyəcəklər, psixoloq bilmir. İndi burada Elnur müəllim mənim qardaşımdır. Yəni, belə deyək, heç vaxt mənim qəlbimə dəyəcək hər bir addımını elə atır ki, o mənim, belə deyək də, verilişə, mənə heç bir zərər dəyməz. O bir səbir, mən ona deyirəm səbir kasası. Mən onu çox istəyirəm. Məndən fərqli olaraq, mən biraz emosional, o qədər səbirlidir. Mən bir bacı kimi, bugün bu tortu mən sizə verirəm. Mən sizin bacınızam. Mən sizin bilmirəm, böyüklü, kiçik. Nəyə utanırsan? Bacınam da, nədir? Mən bura gələnlər hamısı mənim doğmalarımdır. Sağ olun, mən də həmsə çalışmışam, sizə layiqli qardaş olun, minnətdarəm sizə. Çox sağ olun. Buyur, nəyələşin. Sağ olun, xoşbəxtlik. Sağ olasınız. Ancaq can sağ olun. Və mən bugün Nadejda üçün 37 ildən sonra reklam, reklam, yaxşı, reklam, reklam. Mən nə deyə bilərəm, Şahin bəy? Kişi kimi səhər şovusunda hədiyə kampaniyası başladı. Televizor, notebook, toz soran qazana bilərsiniz. Həftə içi 5 gün, səhər 8-dən 11-ə kimi. Kişi kimi dinlə və qazan. Qardaşının meyidi xalçıya bükülmüş vəziyyətdə tapıldı. Bacı onu öldürənin gizləndiyini iddia etdi. Az sonra sən axtarıram da. Nadejda, atan gəldi yanına. 3 il əvvəl. 34 il sonra ata gedir, qızını tapır. Aha. Когда он приехал, конечно, я была очень удивлена. Столько лет он меня не писал. Ничего. Обо мне ничего не вспоминал, а тут приехал. 34 ildə nə yazdı, nə xatırladı və birdən-birə gəldi. Sual vermədin mi ki, niyə gəldin? Я задала вопрос. Вот. Было очень стыдно, но задала. Пап, ты что приехал? Он говорит, я приехал, чтобы ты меня простила. O gəldi, dedi ki, deməli, bu çətin olubdu, utanıbdı o sualı verməyə, amma sualı veribdi ki, niyə gəldin? Deyibdi ki, mən gəldim ki, məni bağışlayasan. Мне очень было тяжело на него смотреть. Qarşında yaşlanmış bir insan var idi, Nadejda. Но я его простила. Mən onu bağışladım.
bağışladım. Yaxşı. İndi gəlmisən qohumlarımı axtarmağa, düzdür. Bəs onu atandan soruşmadın ki, ata, mənim qohumlarım var, əlaqələr. Да, он приехал, я его простила, я ему говорю, папа, а где мои родственники, как живут мои дяди, как тетя, мен дер соруштум. Как мой маленький Осип, вот для меня все равно маленький. Эмим, меним бибим, кохумларым, меним баладжа Осипим. Как Джамиля. Неджедилер, Джамиля. Джамиля. Ага. Неджедилер. Он говорит... Доченька, мы не общаемся, и я не хочу, чтобы ты с ним общалась. Dedi ki, kızım, mən onlarla heç bir əlaqəm yoxdur və sənə də məsləhət görürəm ki, onlarla əlaqə saxlama. Niyə? Я говорю, папа, почему? Ну, у них всегда было отношение, не было хорошего. Они всегда были, вот я сколько помню, да, они как-то не общались. Брат, сестра, там, у них не было... Onlar həmişə belə idilər, mən onu xatırlayıram ki, həmişə ailədə belə... Soyuqluq var idi. А потому что, знаете, что скажу? Потому что мой папа, да, он всегда был агрессивным человеком. Mənim atam hər zaman çox agresiv bir insan idi. Агрессив. Sərt idi. Я понимаю, что вот у меня тётя была добрая. Mən xatırlayıram, mənim xalam çox, üzr istəyirəm, bibim çox xeyirxah idi, əmim çox xeyirxah idi. Очень были добрыми людьми. Ама, я их любила, очень сильно любила. Но я всегда говорила, я все равно, как бы ни было, я их найду, все равно их увижу. Вот не знаю, bir, вот mənim, всегда. Bilmirəm neler, bunların hamısını bilirdim, ama həmişə qarşımda bir məqsəd var idi ki, onları tapacağım. Nənəsiz necə qaldın 34 ildə bu qədər sevdiyin nənə? Çox çətin oldu. Очень было. Очень было мне трудно. Она мне часто снится во сне. Мәнім де çox çətin oldu və həmişə yuxularıma gəlir nənəm. Когда она снится, у меня радость, у меня дома. Понимаете, как будто она приехала ко мне в гости. Deyir, mən o mənim yuxuma gəldiyi vaxt sevinirəm, xeyir tapıram. Bir qoyun. Бабушка не помнит давно. Мен хардан биляцекти. Бу кадин дейр ахи ки менем 34 ил онларна хеч бир алагам олмады. 34 илден сонра, яни 3 ил эввел, менем атам гелди. О хардан билсин ки о нече олду. Тут прекрасный момент. Вот так же бабушка мне приснилась. Я младшей дочке говорю, бабушка опять сегодня приснилась. Она говорит, мама, ты хочешь найти своих родственников? Я говорю, конечно, хочу найду. Хочу. Она говорит, кого ты сильнее хочешь? Ну, без обиды, пускай родственники на меня не обижаются. Мне очень сильно хотела найти Осипа, потому что я его маленького нянчила. Я когда уезжала в Россию, мне так было плохо. Я как будто оставила, знаете что, вот своего ребенка там оставила. Своего чаду оставила. Мен дейр ки, бир гюн мен дейр яттым юхуда йене нэнэми гёрдюм. Və mənim balaca qızım mən ailəndən sonra mənə dedi ki, istəyirsənmi qohumlarını axtarıb tapam? Mən bəli dedim. O mənə dedi, daha çox kimi istəyirsən? Təbii ki, mən Asifi dedim. Çünki Asifi mən o vaxt Azərbaycana qoyub gedəndə sanki balaca balamı qoyub getmişdim. İndi siz getdir. Ata gedir. Qızından üzr istəyir. Qızından bağışlanmasını istəyir və geri döndükdən sonra əziz tamaşaçılar. Bax, Nadejda, mən sənə məlumatlar verirəm. Atan sənin yanına gəldi. O bilirdi ki, o xəstədir. Son neçə gün yaşayacaq, neçə ay yaşayacaq, o bilmirdi. O gəldi ki, sən onu bağışlayasın. Sənin yanından geri döndükdən sonra atan dünyasını dəyişdi. O görüntüləri verin. Bugün sən atanın məzarını görəcəksən. Hansı ki... Oh.
silinmiş zamanlarda. Aradım ben kendimi hep yitik adreslerde. Buldum sevdiklerimi hep yitik adreslerde. Buldum sevdiklerimi. Aman aman dostlarım. Hayat değirmeninde. Gel. Burada, burada rahat eyleşsin, geç. Ata kızından bağışlanması için, çünkü hastaydı. Kızına bildirmir bunu. Gedir, kızını tapır, bağışlanmasını istiyor, geri dönür. Ölür. Geri döndükten 3 ay sonra dünyasını değişir. Nadejda, sen gittin. Senden sonra o ailede neler baş verdi? Onlar seni nece hatırlayırlar? İndi izleyecek. Onlar seni nece hatırlayırlar? Ben... Asif. Asif'in başına neler gelir? Nermin'in başına neler gelir? Cemile'nin başına neler gelir? Senden sonra aile neler yaşıyor? Niye atan deyir ki, benim o aileyle hiçbir alakam yoktur? Bu dehşetli bir talihdir, aziz tamaşaçılar. Ben dedim, efiri başlayanda size dedim, benim yüreğime toxunan 10 il müddətində onlarla talihdən biridir Nadejda'nın talihi. Burada əzab var, burada işgəncə var, burada ayrılıq var və sonu da gözyaşı var. Ayına baxıb heç kim ağlamasın. Dərs çıxartmaq lazımdır, dərs götürmək lazımdır. Bilirsiniz, bu Elnur müəllim bayaq çox düz deyirdi. Bu mərdəmazar adamların hamısı peşman olur. Amma bu peşmançılığı fayda vermir. Ata gəlir qızından üzr istəyir. Amma bunun o qıza nə xeyri var? O qızın uşaqlığı gəsdiyi məhv olub gedibdir. Bak bu ölümü 75 yaşında hatırlamak lazım değil. Biz 20 yaşında, 30 yaşında olanda birlik ölüm var da. Bunu dertirmek için gerek 75 yaşında yaşayalım. 30 yaşında bunu dert edip merdimazlarak eləmiyor. İnsanları pisliği eləmiyor. İnsanların hayatını mehk eləmiyor. Bak bunu ben deyelim. Razıyam ve sponsorlarımız hakkında tez məlumatı verim. Sonra müzakirəmizde çok vaxt olsun. Baş sponsorumuz Medera Hospitalı. Bugün Medera Hospitalı'nın değerli bir doktoru burada oturubdu. Amerika'da Cleveland Klinikasında ixtisaslaşmış endokrinolog Zobun Qənimi, birinci, ikinci tip şekerli diabette, yani onun o müalicəsi əvəz olunmazdı bu ölkədə, əziz tamaşaçılar. Bizim Fərhad Burzu, mən çox təşəkkür edirəm və sevinirəm ki, sizin kimi peşəkar doktorlar məhz bizimlə çalışırsınız. Var mı Fərhad bəy, bir dən mikrofonu götürün. Heç bir deməli sujet yoxdur. Çünki Türkiyədə konferansdaydı mənim bildiyimə görə. Yeni gəlibdi. Bugün Zobla bağlı gələn var bura. Kimlərdir? Gəlin bura. Hamınızı birdən verəcəyim. Gəlin. Xoş gəlin xan. Hal-hazırda, amma sujet olmasa da son bir həftə ərzində bizim Tovuz aksiyasından biz orada 150 nəfər yaxın xəstələrə söz vermişdik. Onların qəbulu davam edir. Hər gün 3-3-5-5 Tovuzdan xəstələrimiz qəbul edirik və onlara müalicələrimiz davam edir. Gəlin bura. Amma sumkalarınızla gəlməsəniz sizi çox sevərəm. Sumkalarla yox. Sumkalarla yox. Deməli, bu qədər şəxs, Fərhad bəy, day Cleveland-də ixtisaslaşmış adam üçün mən də gələrəm də. Boy, bunlar yox, bircə saniyə, biz xəstələri dəvət etdik. Bura, gəlin bura. Canlı efirdəyik, xanım, canlı efirdəyik. Şəkərim. Şəkər. Zob. Zob. Zobdan. Zobdan. Ben, siz de zob. Allah, bu nedir yani? Zob, əsəb olmaz. Doktor, bunları danışın. Əsəb olmaz, stres olmaz.
Zob nədən yaranır? Əlbəttə ki, qalxanvari vəz xəstəlikləri müasir dövrdə çox geniş yayılmış xəstəliklərdir. Yəni, nədən səbəbi? Əsas götürdükdə endemik faktorlar var. Azərbaycanda endemik iki zonamız Stres var. Stres var mı orada? Stres də var, əlbəttə ki, qidalanma da var. Vəssalam, mən doktor, gəlim sizə yoxlanmaya. Çünki zob olsa birinci məndə olacaqdır. Mənim hər gün səsim qalxır, enir, əsəb keçirir. Sizdə də var. Sizdə də var, hə? Mən bu qədər insanın hamısını sizə verirəm, amma sizdən xahiş edirəm. Onları yarı yolda qoymayın. Birdən Lalə xanım nəsə deyər, burdan xahiş edirəm. Lalə xanım, mən verdim Fərhad Burzuya. Bunlar bilir ki, Cleveland klinikasında ixtisaslaşmış doktordur da. Dünyanın hər yerindən yanına gəlirlər. Bravo sizə. Əyləşin. Necə lazımdır, nə vaxt gəlsinlər, tarixi də, sahadı da deyil. Gələn həftən dördüncü günü sahadını xanım köməkçi deyəcək, sizə vaxt yazılacaq. Gəl yazaq, 11 deyirəm mən. Gələn həftənin dördüncü günü sahad 11-də olursunuz Medera Hospitalında, Cleveland klinikasında, Amerikada ixtisaslaşmış zobun qənimi Fərhad Burzunun yanında. Keçin, əyləşin. Digər bir sponsorumuz Merinos Mebeldir. İndi Merinos Mebeldə yataq, qonaq və divan dəstəyi üçün bir arada cəmi 3950 manatdır. Merinos Mebel yataq dəstə alana qonaq dəstə hədiyə edirir. İstədiyiniz yataq dəstə ilə birgə hədiyə edilən qonaq dəstələr arasından seçim etmək imkanı yaradır. Qeyd edirəm ki, 1+1 kampaniyasına indi yeni sezon mebellər də daxildir. Babe Prospekt 64-də Xırdalan şəhəri Riyad Ticarət Mərkəzində şöbələri var. Digər bir sponsorumuz Dulce Gold-dur. Tam təbii sarı köktür, əziz tamaşaçılar. Qanda xolesterin aşağı salır, qanın şəkər balansını normaya salır, immuniteti gücləndirir və xərçəng xəstəliyinə qarşı ən effektiv vasitə Dulce Gold-dur. 012-929-a zəng edin, birbaşa evinizə gətirilsin. Digər bir sponsorumuz Aytən Səfərovanın rəhbərliyi etdiyi Sonsuzluq Mərkəzidir. Bugünə qədər minlərlə ana Ukraynadan, Orta Asiyadan, Rusiyadan, xarici ölkələrdən, İrandan Məhz Aytən xanımın yanına gəldilər, onun sayəsində ana oldular 20 ildən, 21 ildən, 17 ildən, 18 ildən sonra. Və qeyd edim ki, ən ağır ginekoloji əməliyyatları Aytən Səfərova həyata keçirir. Türkiyədə təhsil alıb, Türkiyənin ən məşhur xəstəxanalarında çalışan Azərbaycanın tüp, bəbək və süni mayalanmada tək doktorudur. Bunun altını cızaraq xoş qədəm Hidayət qızı sizə söylüyür. Təşəkkürüm var Cahit Şabbazova. Deməli, mirvari suyu, katarakta, çəp gözlükdən əziyyət çəkənlər. Gedə bilərsiniz Cahit Şabbazovun mərkəzinə, çünki oradakı tibbi avadanlıq Azərbaycanda heç bir mərkəzdə yoxdur. Və eynəklərdən xilas olmaq istəyənlər, başqa yerlərdə siz bir gözün qiymətinə ki, o eynəklərdən xilas olma var. Cahit Şabbazovun mərkəzində 2 göz 1450 manat. Ona görə də yay boyu Orta Asiya, Rusiya, Ukraynadan, xaricdən gələn bütün pasiyentləri Cahit Şabbazov növbəsiz qəbul edəcək. Digər bir sponsorumuz Mircəlal Kazımidir. Mircəlal Kazımi Azərbaycanın tək və yeganə transplantoloqdur, əziz tamaşaçılar. İndi bir çoxları gedir o böyrək köçürtməni, qaraciyyər köçürtməni ay Almaniyada, ay İranda, ay nə bilim Türkiyədə heç yerə getməyin. O ölkələrdən O böyrək köçürmə, o transplantasiyaları Mircəlal bəyin yanına göndərirlər. Bu yaxınlarda, mən dedim, hətta Türkiyəyə də gedən olub, İrana da. İranda belə deyiblər ki, Mircəlal Kazımi kimi doktoru qoyub, niyə gəlmirsən bura? 700-dən çox, belə deyək, bu əməliyyatları, böyrək əməliyyatı, böyrək transplantasiyasını həyata keçirib. Bundan əlavə, Mircəlal Kazımi qaraciyyər, öd yolları, böyrək xəstəliyində nömrə bir doktordur, müraciət edə bilərsiniz Saru çaylarına. Təşəkkür edəcəm digər sponsorumuz. Şirilankada yetişdirilir və qeyd edəyim ki, orada qablaşdırılır, orada gətirilir və qeyd edəyim ki, bu çaylar tam təbiidir, əziz tamaşaçılar. Bəzi çaylar var, suya atan kimi dəm alır. Saro elə bir çay deyil. Amma bir məsləhətim, qeyd edəyim ki, qara çayla, bax bu qara qutudakı çay və bu sarı qutudakı çay var ki, ikisini bərabər qarışdırın, dəmliyin. Onun effekti daha gözəldir. Kiram, mənim çaylarınız gəldi, gətirin. Bir abr olmuşdum. Ağız üç çənə cərrahı, implantolog doktor Sənan Xankişevdir, digər sponsorumuz. Ağız çənə cərrahiyyəsinin hər növ əməliyyatları, çənənin plastik cərrahiyyəsi, dişlərin implantasiyası və implant üstü protezlənmə, sümüyün azlığı olan zonalarda diş implantasiyası aparılması, implantasiya zamanı sümüyün
sümük köçürülməsi, toxuma köçürülməsi, bax bu kimi problemləriniz varsa, Sənan xan kişiyə müraciət edə bilərsiniz və qeyd edeyim ki, o mərkəzdə kariya implantlarına 20 zəmanət var və şok bir qiymət var. Bir implant 370 manatdır. Digər bir sponsorumuz uroloq-androloq Bəxtiyar Hüseynovdur. Yaş həddindən asılı olmayaraq uşaqlarda, böyüklərdə, qadınlarda, kişilərdə bütün nevroloji xəstəliklər, böyrəkdaşları xəstəliyinin müalicəsi və endoskopik yolla lazerlə əməliyyatını kəsiksiz, qansız həyata keçirir. Bəxtiyar Hüseynov buyurub müraciət edə bilərsiniz. Digər bir sponsorumuz Arganvita şampunlarıdır. Saçları canlandırır. Ən qiymətli bitki yağı olan natural argan yağı provitamin B5 və bitki ekstraklarından hazırlanır. Saç köklərini qidalandırır, saç tökülmənin qarşısını alır, kəpəyin əmələ gəlməsini önləyir, qaşınmanı aradan qaldırır, saçların günəşin zərərli şüalarından qoruyur. Arganvita uşaq şampunları gözləri yandırmır, körpə dərisinə sakitləşdirici təsir edir. Apteklərdən əldə edə bilərsiniz. Digər bir sponsorumuz Payım kalbasalarıdır. Yüksək keyfiyyəti, zəmanəti və qabaqcıl texnologiyası ilə nümunə olan Azərbaycanda halal qida istehsalında nömrə bir olan Payım kalbasa və ət məhsulları sağlam sanitar gigiyenik şəraitdə hazırlanır, emal olunur. Şəriət qaydalarına əməl olunaraq xam malın laborator yoxlama aparılmasına da tam əmin ola bilərsiniz. Digər bir sponsorumuz Narın Uşaq Psixologiya Mərkəzidir. Uşağınızda kəkələmə varsa, yaddaşında problem varsa, nitqində problem varsa, elə böyüklərdə hər hansı bir problem varsa psixoloji gedə biləcəyiniz tək ünvan peşəkar mütəxəssislərin fəaliyyət göstərdiyi ölkənin bir nömrəli psixologiya mərkəzi Narın Uşaq Psixologiya Mərkəzidir. Gəncədə 9-cu mikrorayonda Xalqlar Dostluğunda gənclikdə filialları var. Eyni zamanda Narın Uşaq Psixologiya Mərkəzində də bütün yay boyu xaricdən, Rusiyadan gələn xəstələr növbədən kənar qəbul olunacaqlar. Təşəkkür edirəm bugünkü geyimimə görə X-Lady-yə. Son dövrlər mənə yaxşı geyimlər göndərmir, amma mən yenə də təşəkkürlərimi davam etdirirəm. Neftçilər metrosunun yaxınlığı... Belə pis geyim olmayıb. Həqiqi deyirsiniz. And olsun Allah. Nəyinim, nəyinim. İnanırsınız özdə efirə yarım saat qalmış göndərmişlər. Bax, hər gün etiraz edirəm. Mahirə xanım, mənə geyim göndərin. Geyim. Neftçilər metrosunun yaxınlığında yerləşir, X-Lady. Yox, getməliyəm, mən tükana getməliyəm. İkram müəllim, mən ora tükana getməliyəm. Amma vaxtım yoxdur. Adətən mən özüm gedib seçirəm, amma bir gün gələcəm. Asqar Otelə, Vəli müəllim, siz ki o bahara sahib çıxmısınız, ey. Qarşınızda baş əyirəm. Bahar bir gün bir evdə qaldı. Qadın gecə zəng elədi ki, səhəri buradan götürün. Əgər götürməsəz, özüm evimi tərk edəcəm. Vəli müəllim, Allah sizdən razı olsun. Allah sizdən razı olsun. Halidə, Nadejda, bilmək istəyirsən mi oralarda nə baş verib səndən sonra? 37 il əvvəl. Nadejda tərk etdikdən sonra orada nələr baş verir? Gəlin, kimləri xatırlayırdın bibin uşaqlara? Mən Elnur müəllimə icazə verəcəm, topuşum gəlibdir. Məsud gəlib, Elnur müəllim, mən sizə icazə verəm. Bugün ad gününüzdür, yarım saat tez çıxın efirdən, eyb yoxdur. Təbrik edirəm bir daha sizi. Çox sağ olun. Çox təşəkkür edirik. Sağ olun. Hə. Kimi? Məsələn, Asif, sonra... Gəl, Asifi. İzlə. Uşaqlığımız onunla keçib kətdə də. Goranboy rayonu Hacıraməhmədli kəndində bizdə göl döyülən bir sahə var idi. Daim qızından ən çox orada top oynayardıq, gizlən parça oynayardıq. Bayram günlərində o lopa deyirlər, lopa atardıq. O günlər mənim yadımdadır. Onun şəkilləri qalıbmışdı məndə. Hər dəfə baxanda eləcə fikirləşmişəm ki, mən bunun nətər əlaqəsi axlayım. Onun bir şəkilin arxasında bir adresi var idi. O adresinə də əlaqədər əlaqə tapanmadım. Daimdan soruşdum, axırıncı səfər yanından gələndə daimə dedi ki, getmişdim. Onun adresi var. Üçüncü yoldaşında. Üçüncü yoldaşı da bizə onun nömrəsini vermədi. Neçə dəfə biz dedik. Dedim, mən onun nömrəsini itirmişəm. Bizə vermədi o nömrəni. Başa düşdün mü? Я понимаю, что... Можно я скажу? Я понимаю, он говорит, что... Номер мой не дали. Нömrəni vermədilər.
bütün əlaqələri kəsildi və mən xatırlayıram ki, biz necə oynayırdıq, necə top oynayırdıq. İskal məni. Və axtarıb səni. Və davam edək. Davam edək. Yəni biz istəmişik ki, hər zaman istəmişik ki, o qızı axtaraq. Yəni ünsiyyətdə olaq. Yəni bizim qarşımıza o qədər şeylər çıxıb ki, biz o qızla əlaqə saxlamamışıq. Mən onu çox balacaydım. Bugünkü gündə nə bilim, görsəm bəlkə də tanımaram o insanı. Ona çox belə, çox zulümlər verdilər, çox. Birinci yoldaşı, yəni evləndirdi. O çox belə, ondan Nadejda çox balacaydım. Onu evə qoymurdu, çox zulümlər çörək nədir onu vermirdi. Yəni o yoldaşın daim o yoldaşın sözünlə, yəni nə deyim, hər dəfə onun sözünlə durub otururdu. Mənim mamam rəhmətlik mamam, yəni birinci Nadejdiyə mənim nənəm babam baxıb. Nənəm babam onu çox istəyirdi. Nənəm babam baxır. Nənəm babam rəhmətə gedəndən sonra bu qız yəni gəldi ora daimin evinə, o Məryəm adında bir yoldaşı var idi. Çox zulüm əziyyət verirdi. Mənim mamam deyirdi ki, baxa bilmirsənsə də ver mən özüm baxım da evladım kimi. Dedi, yox qoy çıxsın, getsin anasının yanına. Bu şeyləri yəni mənim daim yaratdı. Nadejda birdən yəni yoxa çıxdı. O nə tər yoxa çıxdı. Həm bəşə daima demişik ki, yəni biz sən bugün varsan, sabah yoxsan. Yəni biz onu görmək istəyirik, ünsiyyət olmaq istəyirik bir bacı kimi. Həm bəşə bizə deyirdi ki, yox, mən onunla danışmıram, mənim onunla əlaqəm yoxdur. Biz də həm bəşə susmuşuq. Sonra qardaşım çox yerlərə müraciət elədi, yəni Nadejdiyə görə. Mənim rəhmətlik anam ölməmişdən qabaq mənim bu daimə vəsiyyət elədi ki, mənim 3 dənə evladım var, atam da yəni anamdan öncə rəhmətə getmişdi. Dedi, bu 3 dənə balamı sağa tapşırın. Sən də Allaha. Heç o dayı bizə yaxın gəlmədi. Heç, yəni, mənim anamın dediklərini bizə elə heç bir şey eləmədi, yəni. Yəni, bizə dayılıq kimi göstərmədi, heç bir şey dayı kimi görmədik biz onu. Sonra dayımız eşitdik ki, biz xəstədir da, biz yəni dayımızı görməsin. Bu üçüncü yoldaşı da dedi, bu qapıdan içəri girə bilməzsiniz. O bizə imkan vermədi ki, biz dayımızla görüşək. Sonra bir də eşitdik ki, dayımız, yəni bu günlər rəhmətə gedib, bu gün dəfin olunacaq. Biz getdik o qapıyı yenə qoymadı. Amma biz götürülən zaman öz meydimizin dalından, yəni getdik qəbirstanlıqda İmamzadədə. Və yəni biz orada dəfin elədik, oradan da çıxdıq, evimizə gəldik. Biz o qapıya buraxmadılar. Bu biabırçılıqdır. Dəhşət. Ailədən ayrılmaqdır bu. Düşmən münasibəti var. Bu bir qadının həyatı. Demək, bu qadının başına olmayan işlər gəlib. Olmayan. Bütün danışdıqları doğrudur mu, Nadejda? Bir dənə o axırdakı o heç o qəbrin üstə nədir, meydin üstə buraxılmamaq, nə bunları demirəm. Təbii ki, onları sən bilmirsən. Amma yəni bu danışdıqları всё правду говорит. Hər şey doğrudur. Всё правду. Və üçüncü dəfə evlənirəm. Üçüncü həyat yoldaşı qoymur onu. Mən başa düşə bilmirəm. Я же он когда приезжал, он мне говорит: "Я женился". Я говорю: "Как? Женился? Та жена умерла, которая меня избивала. Женился ещё раз, он оказывается". Üçüncü dəfə, bəli. А потом он говорит: "Ты давай её опять маму называй". Опять меня же, понимаете, решил просто, как вот по-русски, гнобить. Опять называй маму. Я говорю, я не буду никого ни маму называть. Я уже взрослый человек. Я буду называть
Yani o mamı. Mamı. Deməli 3-cü dəfə də evlənir və gedir bu qızı 34 ildən sonra tapır. Ona da deyir ki, sən buna da ana deməlisən. Bunun problemi var imiş məncə. Evlənəcək, hə, hamısına da bu ana deməlidir. Qısa xahiş edirəm, fikirlərinizi qısa ifadə edin. Sevgi görməyib, ancaq zülümlərlə yaşayıb, həyatın zülümü ilə qarşılaşıb. Bu heç kim dana bilməz ki, bizim məmləkətdə həmişə ögey ana problemi olub, bu öz yerində. Amma mən tanıdığım adamlar da var. Belə adamlar taleyi gətirməyəndə həyatın onlara etdiklərinin qısasını yaxınlarından, doğmalarından alırlar. Elə bir cəmiyyətdən qısas alırlar. Bu kişinin de Allah rahmet eylesin ölüp gidip. Ama bu kişide de o problem var. Можно я скажу. Tale yüzüne gülmeyip cemiyetten kısa. Gel bura Nadejda. Neçə dəqiqəmiz var Şevqi? Yox. Cəmiyyət. Cəmiyyətin bir üzvü. Nə olub kızım sənə? Ay şey. Ali də götür mikrofonu. Sənin qızın da Nadejdanın həyatını yaşayıb. Sənin qızına da o zülümlər verilibdir. Sənin qızın da döyülübdür. Və mən dəhşətə gəlirəm ki, 3 il bundan öncə İkram müəllim o qızı həmən o bizə Gürcüstandan müraciət edib anasını axtaran Yekaterinanın Gülçini baxın görün hansı sənədlə sərhəddən keçiriblər. Verin o sənədi. Mən bununla bağlı istəyirəm iş qaldırılsın. Çünki bu saxta sənədlə necə keçibdir Gürcüstana? Bu böyük bir mənim üçün şokdur. O sənədi mən mümkünsə sənədə keçək. Həmən pasportun, şəxsiyyət vəsiqəsinin kopyasını görəcəksiniz. Gülçin Nərgiz adı ilə keçirilir. Baxın, Xəlilova Nərgiz Dəyanət qızı. Bu sənədlə, bu saxta sənədlə Yekaterina Gürcüstana keçirilir. Çünki sənədlər anadaydı, düzdürmü? Ananın izni olmadan uşaq keçə bilərmi? 12 yaşlı uşaq. Sərhəddi. Xeyr. Keçməz. Amma keçir. Necə keçib də indi? Buyurun. Demək, bu xanımın mənim həyatımla artıq tanışdı, o qızın həyatı, xanımın həyatı, ananın bala axtarışı. Amma mən burada haradasa xanıma belə deyərdim ki, xanım nəyə görə gec axtarışa başladı? Bu sualı verərsiniz, bu sualı verərsiniz. İllərdir. Bu sualı verərsiniz, Yasəmən xanım. Çünki mən əsas bu sənədə yönləndirirəm fikri. Bu çox ciddi bir məsələdir. Mənə həmişə deyirdilər ki, Çinarə gedib sərhəddi. Deyirdim, mümkün deyil, keçə bilməz. 3 il bundan öncə Gülçin Nərgiz adı ilə sərhəddən keçibdir. Mən bununla bağlı ikram mənim, sizdən də xahiş edirəm. Biz bir araşdırma başlayıq. Bu sənədi verən də, o uşağı keçirən də cəzasını almalıdır. Mütləq. Reklamlar ayrılaq. Reklam arasında yenə danışıram. Nadejda, gəl bura. Nadejda, Azərbaycan yeməklərini unutmamısan ki? Evində bişirirsən Azərbaycan yeməklərini, unutmamısan? Davno ne gotovila. Sначала, kada prijala, gotovila. Təzə vaxtlar gedəndə hazırlayın. Hansı yemək istəyirsən? Daha çox sevirdin Azərbaycanı. Я люблю бабушкину, которая готовила dolma. Mən nənəmin hazırladığı dolmanı. Mən bunu bilsəydim, Sevda xanıma deyərdim. İnan, ilahi, mən ilk dəfə həyatımda Sevda xanımın evində, İkram müəllimin o gözəl həyat yoldaşının evində xiyar dolması yedim. Eşitmişdir? Ondan zəhləm gedən kimi, heç nədən zəhləm gedən. İndi xiyar dolması. Gözünüz pişirir, yəqin ona gələcək. Yox, and olsun Allah. Elə qonaq olanda, nadir anlarda belə
Ama elə mən onu nəsə xoşlamıram. Mən xiyar sulu şeydir, xiyarla dolmaz olur. Ama evet. Xeyr, xahiş edirəm, sevda xanımın haqqına girməyir. Nətər idi, hansında olmadan sonra. Kemalə xanımla mən 10 barmağımızın onun da yemişdi yaz qala. Nə bilim vallaha, tək eydi. Deməli, bilsəydim mən, özümün vaxtım olmasaydı, anama, sevda xanıma xahiş edərdim, o dolmanı bura gətirərdim sənin üçün. Reklam arası yiyərdik. Mən də sən də. Mən də bütün gün elə diyetdə bərabər sənin hesabına mən də gün görərdim. Spasiba, spasiba. Bilirsən kim gəlib sənin üçün? Kim istəyərdin burada görmək? Gəl bura. Kim istəyərdin görəsən? Asif. Первый очередь. Birinci Asifi. Почему? Yox. Asif. Məncə gəl sən bibin qızından görüş. Asif qalsın. Bilirsən necədir? Nadejda, mənə elə gəlir ki... Düz 37 ildən sonra bibisinin övladları ilə Nadejda üz-üzə gəldi. Bu Asif, sənin balaca balan kimi qucağında gəzdirdik. Вот так держала, качала. Маленький, вот такой. Oyun yeri var, hə? Danışdı, harada oynayırdın, ay Asif onunla? Kənddə. Nənə yurdunda. Nənə yurdunda. Gəncə xalqından sizə salamlar var, bir dəqiqəm izləyicilər var. Burada oturan bütün xalqımızdan da Allah canlarınızı sağ eləsin, ömrünüzün eləsin. Azərbaycan xalqı həmişə istəkli olmalıdır ki, vətəni də bir yerdə qaytara bilək. Nadejda, sən, bugün sənin əvəzinə mən də çox sevindim. Çünki sənin üçün bura gəldilər, artıq tək deyilsən, sən nənəni... Məzarını, o sevdiyin nənənin məzarına gedəcəksən. Обязательно, обязательно. Я хочу благодарить эту программу Хошкадам. Огромное спасибо всем. Вот. Я горжусь из этой Азербайджане. Горжусь, что такие люди замечательные, добрые. Спасибо этому человеку Фарман. O живет с Артабалат, мне недалеко, в Карелии. Qeyd edeyim ki, Şəmkir rayonlandı. Muradov Fərman. Eyni şəhərdə yaşayırlar. Вот. Çox təşəkkür edirəm sizə. Halal olsun sizə. Помог мне приехать сюда, Баку. Bütün könüllü üzvlərimizin qarşısında, baş ərəm və başda da Fərman bəy olmaqla. Благодарю, как мальчика, Фахтар.
Fərxad. Fərxad. Bizim deməli axtarış bölümünün əməkdaşı. Благодарю, он всегда со мной был в связи. Постоянно на связи. Bizim axtarış qrupumuz 10 ildir ki, böyük bir komanda çalışır. Böyük bir komanda. Какой мальчик. Вообще человек хороший, добрый. Он для меня как сын родной стал. По телефону даже думаю, господи, Надежда, долма пişirmisiniz Надежда'ya. Yaxşı gedirsən. Надежда, təbrik edirəm. Надежда, təbrik edirəm. Ağrı da olsa həyatında, əzab da olsa, işgəncə də olsa, sonda gülüş oldu həyatında. Heç bir daha ağlama. Haydi, alqışlarla yola salaq. Alqışlarla yola salaq. Ali də. Gəl. Ali də neçə yaşın var? 36. 36 ildə bircə dəfə atanın üzünü görmüsən. Naxçıvanda Qurtlar məhəlləsində yaşayan maşallah dərzi kimi fəaliyyət göstərirdi. Qardaşı inşallah fotoqraf kimi. Heç bu illər ərzində düşündün mü ki, atam məni niyə atım? Niyə axtarmayıb, niyə tapmayıb? Xeyr, düşünmədim. Çünki anam gil demişdilər ki... Atamla bağlı sənə xəbərim var. Hazırsan mı? İllər sonra ikinci dəfə həyatın yıxıla bilər. O da imtina edərsə. Sevdiklərinizi incitməyin, sevdiklərinizin əlindən möhkəm tutun. İtirdiyiniz biri varsa axtarın, sonra gözyaşları tökməmək üçün, sonra sən axtarıram deməmək üçün. Lütfən, bu dünyadan heç nə aparmayacaqsınız və dünyanı sevgi xilas edəcək, əzizlərim. Pul yox, sağlıqla qalın. Sən axtarramı izləyə bilməmisiniz, o zaman rahat olun. Nə edəcəksiniz? Xəzər Medianın YouTube kanalına abunə olacaqsınız və sonra da rahat-rahat Sən axtarramı izləyəcəksiniz.